Bugün biz çox önəmli bir mövzuya toxunuruq. Həmin mövzu şəxsi brendinqə aiddir və həmin şəxsi brend nə deməkdir? Onun psixoloji əsasları nədən ibarətdir? Biz bu mövzulara sizlə toxunacağıq. Həddindən artıq çox bu mövzuda perspektivlər bölüşülür. Sosial şəbəkələrdə, fərqli bloqlarda və həddindən artıq çox səs-küy formalaşır bu mövzu ətrafında. Fərqli stereotiplər, miflər formalaşır və əgər bu mövzuda dərinlik, məna, dəyərlər, sistemli perspektivlə bağlı siz müəyyən bir fərqli məlumatlar əldə etmək istəyirsinizsə, fərqli təcrübələrlə bağlı, кейslərlə bağlı məlumatlar əldə etmək istəyirsinizsə, bu webinar həqiqətən də sizin üçün çox doğru bir məkandır. Çünki sırf bu mövzulara biz sistemli baxış bucağı formalaşmağa, biz bugün sizinlə gözəl diskussiyalarda edəcəyik. Hər vaxtınız xeyir olsun, hər birinizi mən salamlayıram, hər birinizi görməyə çox və çox şadam. Və ilk olaraq mən özümü təqdim etmək istəyirəm. Mən özüm sahibkaram. Artıq 8 ildir ki, fəaliyyət göstərirəm və məndə şəxsi brend anlayışı belə bir məndə heç vaxt məqsəd olmayıb ki, nə vaxtsa mən öz şəxsi brendimi qurmaq istəyim, gücləndirmək istəyim. Bu natural olaraq artıq baş verən bir proseslərdən biri oldu ki, həmin o proseslərdən biri də ondan ibarət idi ki, sahibkar olaraq biz müəyyən bir proyektlər üzərində işləyirdik. Həmin o proyektlər cəmiyyətə müəyyən bir fayda gətirirdi və onun sayəsində cəmiyyətdə artıq müəyyən bir bizim layihələrimizə qarşı güvən hissi formalaşmışdı və bu gün biz danışacağıq miflər haqqında, baryerlər haqqında və eyni zamanda sırf bu psixologiyaya təsir göstərən əsas amillər haqqında biz danışacağıq. Mən özümü təqdim edim. Mən 2017-ci ildə məhdudiyyəti olan qadınlardan ibarət bir komanda qurdum və həmin o komanda şirniyyatların hazırlanması ilə məşğul idi və həmin o şirniyyatların satışı ilə mənim sahibkarlıq təcrübəm başladı formalaşmağa. Heç bir təhsil almamışdım sahibkarlıqla bağlı, heç bir təcrübələrim yox idi. Sırf 20 yaşım olanda mənim üçün çox böyük bir istək var idi ki, şirniyyatı çox sevirdim və eyni zamanda onu sosial təsirlə istədim birləşdirim və unikal bir biznes modeli gətirmək istəyirdim Azərbaycana. Və hal-hazırda mənim öz şəxsi brendim əsasən iki sferada formalaşıb. Biri sosial sahibkarlıq sahəsidir. Biri isə psixologiya, əsasən biznes və təkamül psixologiyası hissələridir. Və sosial sahibkarlıqla bağlı müəyyən bir təcrübələr əldə edəndən sonra və bizim biznes model çox uğurlu olduğu üçün Azərbaycan reallığında bir çox xaricdə alimlər, sahibkarlar Azərbaycanda sosial sahibkarlıqla bağlı bir çox tədqiqatlar etmək istəyəndə Google-da sosial sahibkarlıq Azərbaycan adı yazılanda bizim biznesimiz qabağa çıxırdı və bizimlə mütləq hər hansı bir intervyular edəndə, elmi tədqiqatlar edəndə bizə deyirdilər ki, biz Google-da yazanda ki, Azərbaycanda sosial sahibkarlıq ilk sizin adınız çıxır. Halbuki bu mənim heç vaxt məqsədim olmayıb. Sadəcə biz müəyyən bir işlər görürdük və daha sonra media kanalları maraq göstərmişdi və o real nəticəni qazanandan sonra artıq bizim üçün çox önəmli idi ki, böyük bir məsuliyyət var idi ki, biz həmin o biznesi davamlı şəkildə də inkişaf etdirək. Və daha sonra mən depressiya ilə üzləşdim. Həmin o depressiyadan çıxmaq üçün insan psixologiyasına məndə maraq formalaşdı və daha sonra həmin o maraq özü məni gətirdi ki, psixologiya üzrə psixoterapiyadan keçim və eyni zamanda psixologiya üzrə rəsmi təhsil alım. 2 rəsmi təhsil aldım və psixologiya üzrə təhsil alarkən müəyyən bir boşluqlar hiss elədim yerli bazarda və mənim üçün çox önəmli idi ki, hər hansı bir iş görməmişdən əvvəl ilk növbədə insanların davranışlarını müşahidə etmək, onların real ehtiyaclarını müşahidə etmək və buna əsasən hər hansı bir sahədə yeniliklər gətirmək. Sahibkarlıq sahəsində bu olub sosial sahibkarlıq dəyərlərin düşüncə tərzinin Azərbaycanda inkişafı və bununla bağlı Dünya İşıqlandır kitabın müəllifi oldum. Hansı ki, Azərbaycanda keçən il bestseller oldu və bir çox bununla bağlı, bu kitabla da bağlı mən ətraflı məlumat verəcəm. Çünki biz artıq xarici bazarlarda bu kitabı çıxardırıq yavaş-yavaş. Və psixologiyaya gəldikdə isə mən özüm kontent yaradıcısıyam, influencer kimi fəaliyyət göstərirəm. Davamlı şəkildə psixologiya və sahibkarlıqla bağlı mən bir məzmunlar formalaşdırmağa çalışıram. YouTube-da, Telegramda, LinkedIn-də, Instagramda, amma ən viral mənim kontentim indiyənə kimi Instagramda olub və 6 il dayanmadan bu keyfiyyətli kontenti formalaşdırmaq istəyim, heç bir statistikaya baxmadan bu yolda davamlı şəkildə olmağım
6 ildən sonra mən ancaq milyonlarla izləyiciyə çıxa bildim sırf həmin o videolar vasitəsilə viral artıq məzmun formalaşdırmağa başladım və bu da həqiqətən də həddindən artıq çox test mərhələlərin bir nəticəsi olaraq da məndə formalaşmağa başladı. Bunu müşahidə etmək və eyni zamanda davamlı şəkildə test edib analiz etmək. Və hal-hazırda da həmin o kontenti formalaşdırandan sonra, insanların real ehtiyaclarını analiz edəndən sonra davranışlarını, yazı tərzini, onların rəylərini müşahidə edərkən neytral bir müşahidəçi olaraq artıq psixologiya ilə də bağlı Azərbaycanda yeni bir alətlərin gətirilməsi, hansı ki, bu təkamül psixologiyasına bağlı idi, mədəni kodlarla bağlı, maarifləndirici paylaşımların bölüşülməsi bu mənim ən vacib məqsədlərimdən və missiyalarımdan birinə çevrildi. Həmin o kontentdən əlavə olaraq iki əlavə biznes idarə edirik. Dilbil və Kodstar. Bəlkə də siz eşitmisiniz bu bizneslər haqqında. Covid vaxtı Dilbil platformasını yaratdıq, hansı ki, ingilis dilini onlayn tədrisi ilə məşğul olan bir platformadır. Biz xarici müəllimləri, yerli tələbələri də arasında bir körpü rolunu oynayırdıq. Tamamilə rəqəmsallaşdırılmış bir biznes idi və Kodstar fundamental proqramlaşma təhsilini gətirən bir yerli bir təhsil şirkəti olduq və həmin o tələbələrin xarici şirkətlərdə işlə təmin olunmasını da biz başladıq işləməyə, mentorluq eləməyə. Və hər bu biznes bizdə tamamilə rəqəmsal olduğu üçün həmin o rəqəmsallaşmanın gücünü və asanlaşdırılmasını biz görəndən sonra biz istədik ki, bu ekspertizanı, bu bacarıqları, bu bilikləri daha çox yerli bizneslərlə biz bölüşək və həmin o bizneslərlə biz başladıq əməkdaşlıq etməyə və onların da bizneslərini biz başladıq rəqəmsallaşdırmağa. Azərbaycanda ən böyük ingilis dili məktəblərindən biri olan You Will Speak bizim ilk müştərimiz oldu bu yolumuzda. Fərqli klinikaları rəqəmsallaşması, fərqli təhsil şirkətlərinin həm yerli, həm xarici, bəzilərinin biz loqolarını burada qeyd etməkdir konfidensiallıq məsələlərinə görə. Amma biz özümüz anladıq ki, bu prosesdə biz özümüz görürük ki, rəqəmsallaşma necə həm düşüncə tərzimizə təsir göstərir, həm bizim işimizi asanlaşdırır. Özünü idarə edən bir sistemin qurulması necə bizə təsir göstərir və biz istədik ki, Azərbaycanda bu ekosistem səviyyəsində bu işləri də, bu təcrübələri də biz bölüşək və Azərbaycan mədəni kodlarına ən yaxın olan marketinq alətlərindən biri olan WhatsApp marketinq alətini təşkil edən avtomatlaşdırılmış, individual şəkildə həmin o mesajların göndərilməsini təmin edən, hətta proqram təminatını da biz yaratdıq. Və bu kitab haqqında mən daha sonra bölüşəcəm. Dünyanı İşıqlandır kitabı keçən il Azərbaycan dilində nəşr oldu, artıq nəşri bitdi. Hansı ki, sosial sahibkarlıq, Azərbaycan tarixində sahibkarlıq necə ictimai təsir göstərirdi? Xeyriyyətçilik ənəlləri güclü olan cəmiyyətdə nəyə görə biz bu ənəlləri yavaş-yavaş biznesdə unutmağa başladıq? Necə koloniyalaşma bizim bu düşüncə tərzimizə təsir göstərməyə başladı? Yerli keyslər, indiki 21-ci əsrdə yerli keyslərimiz, keçmiş əsrlərdə olan keyslərimiz, bütün bu coğrafiyanı əhatə edən bu faktlarla bağlı ideyanın reallaşdırılması, cəmiyyətə təsir modelləri, şəxsi inkişafla bağlı. Bu kitab çox xoş rəylər almağa başladı və bu kitab haqqında mən sonda daha ətraflı məlumat verəcəm. Çünki bizim əsas mövzumuz şəxsi brendinqdir və məhz buna görə mən bunu sonda sizinlə bölüşəcəm. Bu sadəcə bir xoş bir xəbər oldu ki, Dünyanı İşıqlandır kitabı artıq Kitab Yurdu platformasına çıxdı. Türk dilində inanılmaz dərəcədə çox sevincliyəm bu məsələyə görə. İlk dəfədir ki, bir məhsul xarici bir bazara çıxardıram. İnanılmaz dərəcədə mənim üçün çox həyəcanlı bir məqamdır. Daha sonra ətraflı mən bu kitab haqqında da sonda danışacağam sizinlə. Demək, əziz və dəyərli dostlar, İlk olaraq şəxsi brend anlayışı. İlk dəfə məsələn də biz yeniyetmə olanda, uşaq olanda, ilk dəfə biz bu anlayışla nə vaxt başlamışıq qarşılaşmağa? Özümüz üçün müəllim seçəndə, məsələn, repetitorun yanına getmək istəyəndə, hər hansı bir dərsə getmək istəyəndə, valideynlərimiz bizim üçün ən güclü müəllimləri tapmaq üçün tövsiyə əsasında həmin o müəllimləri tapmağa çalışırdılar. Əsas sualı verirdilər ki, hansı müəllim daha yaxşı hazırlaşdırır? Yəni, daha yaxşı nəticələri qazandırmaq üçün əlindən gələni edir. Və eyni zamanda həkim tövsiyələri. Hər hansı bir bizim yerimiz ağrıyırsa, hər hansı bir məsələdə bizim bir müalicəyə ehtiyacımız varsa, biz heç vaxt klinikaya getmirik. Biz klinikanın avadanlıqlarına o qədər də çox önəm vermirik. Bizim üçün önəmlidir həmin o həkimin olması. Hansı ki, o əlindən gələni edəcək ki, bizə bir insan olaraq kompleksli baxa bilsin
müəyyən bir müalicə yarada bilsin, həmin o müalicə nəticəsində mənim artıq ağrılarım getsin, simptomlar məsələn üzərində daha dərin bir iş getsin ki, artıq bu müalicə davamlı şəkildə özünü qoruya bilsin. Və həmin o tövsiyələr ilk olaraq bizim rastlaşdığımız müəllim və həkim tövsiyələri əslində bizim ilk olaraq üzləşdiyimiz ən güclü şəxsi brend konsepsiyalardan biridir. Nəyə görə? Çünki o vaxt biz hələ daha erkən məsələndə yaşlarda olanda sosial şəbəkələr yox idi. Həmin insanlar radio reklam vermirdilər, TV-lərə çıxmırdılar. Sırf o icmanın gücü vasitəsilə bizim güvəndiyimiz şəxslərin tövsiyə əsasında biz həmin o şəxslər haqqında artıq müəyyən bir bizdə güvən formalaşırdı. Həmin o şəxsləri biz tanımadan da belə. Və ən real şəxsi brend anlayışı hansı ki uzun müddətli insanlara real dəyər və nəticə qazandırır. Bu viral kontentdən daha çox, davamlı şəkildə reklamlara yatırımlardan daha çox bizim gördüyümüz işin real nəticələrin dəyəri ilə ölçülür. Və biz bunu davamlı şəkildə həyatımızda indiyənə kimi də görürük. Baxmayaraq ki, süni intellekt var, reklam var, sosial şəbəkələr var və yaxşı ki, onlar mövcuddur. Amma yenə də onlar sadəcə əlavə bonus bir alətlərdir ki, biz öz dəyərimizi daha düzgün şəkildə təqdim edək. Daha sonra təmir üçün usta çağırmaq. Biz çalışırıq ki, təmir ediriksə, bir-birimizdən soruşuruq. Daha məsələn də bizim üçün güvənli ustaları çağırmağa çalışırıq. Bu da tövsiyə əsasındadır. Çox vaxtı məsələn də bizim həyatımızda. Təbii ki, indi sosial şəbəkələr vasitəsilə də biz kimisə çağırmağa çalışsaq da belə, amma yenə də burada tövsiyə birinci öz rolunu, gücünü də saxlamağa davam edir. Qadınlar üçün saç ustaları, vizajistlər. Biz salona getmirik. Biz ustanın yanına gedirik. Düzdür, Beautech bir brend olaraq ilk Azərbaycanda bu sistemi yaradıb ki, yekun bir standartizasiya olsun və həmin o standartlara uyğun olaraq saç ustaları elə bir şəkildə çalışsınlar ki, müştəri öz sevdiyi saç ustasını görməsə də belə, onu əvəz edən bir başqa bir usta olsun, hansı ki, yüksək keyfiyyət standartlarına uyğun olaraq o xidməti təşkil edə bilsin. Yəni salon ustadan asılılığı minimuma endirsin, vahid bir sistemlə idarə olsun. Amma yenə də Azərbaycanda 90% salonlar ustalardan tam asılıdır. Çünki biz bir müştəri olaraq biz insanın yanına gedirik. Və eyni şey bəylər üçün də. Biz özümüz üçün bərbər seçəndə çox az halda bəylər bərbərləri məsələn də tez-tez dəyişərlər. Onlar həddindən artıq çox loyal yanaşırlar öz bərbərlərinə. Mənim özümün də nə qədər ətrafımda elə dostlarım da var ki, və hər dəfə bu mövzularla biz diskussiya edəndə onlar deyir ki, bizim aramızda həddindən artıq çox fərqli bir bağ formalaşır. Bizim üçün bərbəri dəyişmək başqasına bərabərdir çox ciddi bir xəyanətə. Yəni hətta bu bağ o qədər güclüdür ki, bu şəxsi brend anlayışı ilə bağlı. Hansı ki, o bərbərin bəlkə səhifəsi də olmaya bilər. Amma sırf o bağın olması real həyatda həmin o bərbərin şəxsi brendinin bizim üçün güclü edir. Çünki bərbər deyəndə artıq bizim ilk ağlımıza həmin o insan gəlir. Daha sonra müğənnilər təbii ki, bizim üçün Azərbaycanın şəxsi brendi güclü olan insanlarda, məsələn, toy bizim üçün çox önəmlidir, məclislər bizim üçün çox önəmlidir, bizim üçün status önəmlidir. Məsələn də biz istəyirik ki, böyük bir süfrələr açaq, hər şey gözəl görünsün, çox insanlar dəvət edək və bizim üçün də təbii ki, büdcəni planlayanda ağlımıza ilk hansı müğənnilər gəlirsə, təbii ki, biz həmin o müğənniləri də çağırmağa çalışırıq. Aparıcılar elə belə mən bu şəkili qoymadım. Ən güclü şəxsi brendi olan insanlardan biri də hansı ki, çox güclü avtoritet, bir fiqura sahibdilər. Milyonlarla insana təsir göstərirlər və sırf həmin o avtoritet fiqurun sayəsində həkimlər, müəllimlər, bir çox mütəxəssislər, hansı ki, əvvəl gördüyü işə görə onlar məşhur idilər, indi isə bu aparıcıların sayəsində efirlər kommersiya dəyərlərini daha üstün hesab edəndən sonra artıq lisenziyası olmayan, real nəticə gətirməyən bir çox mütəxəssislər sadəcə müəyyən bir investisiya edərək öz reklamlarına həmin o milyonlarla insanlara rahat şəkildə çıxmağa başladılar. Yəni burada nə baş verir? Ümumi olaraq hansı bağlantı formalaşır? Azərbaycan mədəni kodlarına uyğun olaraq hər hansı bir avtoritet bir fiqur var. Onun şəxsi brendi çox güclüdür və onun verdiyi tövsiyə əsasında, hansı ki, burada artıq məsuliyyət hissi, etik dəyərlər artıq keçir ikinci plana və kommersiya dəyərləri daha üstün bir plana keçir. Və onun verdiyi tövsiyə əsasında nədir? Bu aparıcılara çox böyük bir güvən var və milyonlarla insanlar onların verdiyi tövsiyələri heç bir şəkildə sorğulamadığı üçün həmin o həkimlərə getməyə başladılar, investisiya etməyə başladılar. Nə qədər məsələndə konsultasiyalara yazılırdılar.
və çox vaxtı onlar narazı olsalar da belə, onlar bu haqda açıq şəkildə danışmırdılar. Çünki onlar düşünürdülər ki, əgər bu aparıcılar bunu tövsiyə edirlərsə, onlar heç vaxt səhv bir şey deyə bilməzlər. O qədər bu şəxsi brend anlayışı bizim insanlarda çox güclü şəkildə formalaşmağa başladı. Və təbii ki, əziz və dəyərli dostlar, bu falçılardır, bu seyidlərdir, bu mollalardır. Onların dediyi söz bizim üçün ali qanundur. Biz ümid axtarışında həmin şəxslərin yanına gedirik. Təbii ki, burada söhbət hər kəsdən getmir, amma yenə də Azərbaycanda 21-ci əsrdə bu şəxslərin çox güclü bir şəxsi brendi var. Düzdür, onlar son illərdə başladılar sosial şəbəkələrə keçməyə, onlayn məsələn də insanlara öz xidmətlərini satmağa, amma mən fərqli bölgələrə gedəndə, fərqli icmalarla mən özüm işləyəndə mən görürdüm ki, necə o insanların bir kəlməsi onlar üçün ali qanun idi və rəsmi qanunlardan daha önəmli bir gücə sahib idi. Və bu bizim mədəni kodlar və cəmiyyətimizin ego inkişaf mərhələsi haqqında çox vacib bir data bizə söylüyor. Və məhz buna görə biz artıq əgər şəxsi brend haqqında danışırıqsa, biz bu mental model haqqında mütləq nəzərimizdə saxlamalıyıq. Çünki şəxsi brend kontent yaratmaqla təkcə bağlı deyil, viral postlar paylaşmaqla bağlı deyil, süni zəka alətlərinin istifadəsi ilə də təkcə bağlı deyil. Bu onunla bağlıdır ki, mənim cəmiyyətimdə hal-hazırda mədəni kodlarına uyğun olaraq kim avtoritet ola bilər və o avtoritetin gücü ilə kim əlavə olaraq şəxsi brendini gücləndirə bilər. Hansı ki, qoyduğum bu şəkillərdəki həmin o aparıcılar, onların o qədər təsir gücü oldu ki, həmin o əvvəl tövsiyələrlə müəllim və həkim seçən bir toplum artıq efir reklamlarına görə özlərinə mütəxəssis seçməyə başladılar və ancaq bundan sonra maraqlı bir paradoks formalaşıb, paradigma formalaşıb. Əvvəl biz insanın gördüyü işə görə biz mütəxəssis seçirdiksə tövsiyə əsasında, indi biz həmin o reklamlar vasitəsilə biz gördük ki, kim özünü daha yaxşı təqdim edir, qəşəng videolar çəkir və s. və s. Kim öz nəticələrini daha gözəl, parlaq şəkildə təqdim edə bilir. Və daha sonra biz keçdik sosial şəbəkələrə. Həmin o bu aparıcıların da ümumiyyətlə istifadə etdiyi çox güclü neyromarketinq alətləri də var idi ki, hansı ki, qorxu hissinin aşılanması musiqidə, intonasiyalarda, bir çox razborka tipli olan söhbətlərdə, hədə qorxu mesajları ilə. Bunlar hər biri bizim mədəni kodlarımıza uyğun olan bir hazırlanmış formatdır ki, hansı ki, erkən ego inkişaf mərhələsində olan bir çox cəmiyyətlərdə, hansı ki, orada sağ qalmaq daha önəmli bir dəyərdir. Qorxu çox önəmli bir alətdir ki, biz istənilən bir mesajla həmin o cəmiyyətə öz təsirimizi də göstərək. Və həmin o verilişlərdən sonra artıq bu paradigma formalaşdı ki, həkimlər, onların məsələn deyirəm də, bu həkimdir, müəllimdir, fərqi yoxdur, istənilən bir mütəxəssis. Onun real təcrübəsi olmasa da belə, onun real lisenziyası olmasa da belə, o hətta heç kimə nəticə qazandıra bilməsə də belə, o əgər özünü çox gözəl bir şəkildə təqdim edə bilirsə, demək ki, o güclü bir mütəxəssisdir. Bizdə yavaş-yavaş bu sırf o təqdimata yönəmlilik, nəinki məzmunun, nəinki dərinlik axtarışına getmək, nəinki bu məlumatları mediada sorğulamaq istəyi. Sırf bunun sayəsində bizdə paradigma dəyişdi və nə baş verdi? Lisenziyası olmayan, nəticə qazandıra bilməyən insanlar həddindən artıq çox bazarı doldurmağa başladı. Amma real iş görən insanların vaxtı zamanı olmadığı üçün özünü reklam eləməyə, zaten onlar məsələn də tövsiyə əsasında özlərinə müştəri məsələn də cəlb edə bilirdilər, real iş görürdülərsə və nəticə qazandırırdılarsa. Nə baş verdi? Onlar qaldılar kənarda, onlar sosial şəbəkələri çox gec başladılar açmağa, onlar məşhur olmadılar və daha sonra sosial şəbəkə bumu başlayanda və həmin kim ilk girdisə, bundan istifadə edə bildisə bu alətlərdə, özlərinə izləyici kütləsi toplaya bildisə, həmin o izləyici kütləsinin sayəsində nəticə qazandıra bilməyən şəxslər də belə daha çox güvən formalaşdırmağa başladı. Və hal-hazırda da mənim bu gün sizinlə bölüşmək istədiyim şəxsi brend anlayışı məhz buna görə mental modellər üzərində qurulacaq, sistemli perspektiv üzərində qurulacaq. Çünki ancaq biz media, kontent yaratmağa biz fokuslansaq, biz heç vaxt güclü şəxsi brendinq haqqında danışa bilmərik. Xüsusən biz əgər Azərbaycan mədəni kodları haqqında danışırıqsa və cəmiyyətin hal-hazırdakı ego inkişaf mərhələsi haqqında danışırıqsa. Şəxsi brendinq deyil, lüks markalardan özümüzü cool göstərmək.
Məsələn, nə baş verdi bu paradigma dəyişəndən sonra? Biz olmayan həyatımızı göstərmək istədik ki, özümüzü daha uğurlu göstərək. Özümüzü tez-tez başladıq tərifləməyə, gözəl sözlərlə özümüzü ifadə etməyə. Çünki bizim ən vacib dəyərlərimizdən biri ondan ibarət oldu ki, bizə insanlar heyran olsun. Və sosial şəbəkələr insanlarda yavaş-yavaş bu hissi daha çox gücləndirməyə başladılar. Ümumiyyətlə, narsistik tərəflər iki yerə bölünür. Sağlam narsistik tərəflər, qeyri-sağlam narsistik tərəflər. Sağlam narsistik tərəf bizim bu hər birimizdə var. Hansı ki, davamlı şəkildə öyrənmək istəyi, sağlamlığımız üzərimizdə işləmək, real nəticə qazandırmaq öz işimizdə və indiyənə kimi bütün bəşəriyyət hər hansı bir inkişafa nail olubsa, bu sağlam narsistik tərəfin bir nəticəsi olub ki, insan indiki yeri ilə yetinməyib, problem görüb, o problemi həll etmək üçün öz üzərində, bacarıqları üzərində, düşüncə tərzi üzərində davamlı şəkildə işləmək istəyir. Qeyri-sağlam narsistik tərəf isə xüsusən sosial şəbəkələrin bu güclənməsi ilə başladı bizdə inkişaf eləməyə ki, davamlı şəkildə mənə insanlar heyran olsunlar, davamlı şəkildə məni ideallaşdırsınlar və bu ideallaşdırmanı təmin etmək üçün mən mütləq göstərməliyəm ki, öz izləyicilərim üçün, məni izləyən şəxslər üçün onlar üçün əl çatmaz olan həyat tərzini göstərim. Halbuki mən hal-hazırda özüm bu həyat tərzini sürmürəm. Amma bunu ən azı mən sosial şəbəkələrdə göstərməklə onların güvənini qazanım. Və bu çox davam etməyə başladı uzun müddət ərzində. Və hal-hazırda trend ona doğru da dəyişir ki, insanlar o qədər bundan beziblər. O qədər artıq qeyri-səmimi kontenti artıq biz başladıq bunu hiss etməyə. Bizim üçün artıq ən sadə kənd həyatını göstərə biləcək kontent yaradıcıları bizim üçün bu lüks hesab olunur. Çünki bu səmimidir, çünki bu təbiidir. Çünki bu qədər səs-küyün içərisində, copy-paste olunmuş məlumatların, kontentin içərisində real insanın özü özündən utanmadığı, öz autentikliyindən çəkinmədiyi bir kontentin formalaşması həqiqətən də öz auditoriyasında da sağlam reaksiyaları da yaratmış da olur. Daha sonra status oyunları bu nə deməkdir? Bir çox şirkətlər, mən əminəm ki, siz hər biriniz o şirkətlərdə tanıyırsınız, qabağınıza da çıxıb həmin postlar. Nələr baş verir? Mükafatı pulla satmaq. Qala gecələri təşkil olunur, mükafat pulla satılır və həmin o pulla həmin o mükafatı əldə edən şəxslər səhnəyə dəvət olunur və onlara edirlər. İlin ən gözəl həkimi, ilin ən gözəl, ən möhtəşəm müəllimi və s. və s. və bu özü belə bu status oyunları onun göstəricisidir ki, və siz fikir versəniz, çox vaxtı həmin tədbirlərə, həmin mükafatlara qatılmayan insanlar əslində real həyatda çox iş görən, çox dəyər qatan insanlar olur. Onların o qədər fokusu öz işlərindədir ki, onlar həmin o mükafatları, o qala gecələrini o qədər də çox ciddi qəbul etmirlər. Amma kim bura gəlir? Kim olur bu müştərilər? Şəxsi brendinq naminə istəyirlər ki, göstərmək mən kimdənsə üstünəm. Mənə status lazımdır, mənə uğur lazımdır, mənə lazımdır ki, insanlar mənə alqışlasın, insanlar mənə dəyər versin və s. və s. Halbuki bunu gördüyü işlə deyil, daha çox bunu görüntü vasitəsilə bunu bölüşməyə çalışırlar. Və bu hal-hazırda da hələ də bizdə də bir çox ölkələrdə də bu real bir biznesə çevrilir və bu bizneslər sırf bizim bu ego müdafiə mexanizmlarımıza toxunaraq başladı inkişaf etməyə. Şəxsi brendinq bərabər deyil 100 minlərlə izləyici. Çünki botla yığılmış, məsələn də 100 minlərlə izləyici bizim haqqımızda heç bir data vermir. Və heç bir data da vermədiyi üçün o sadəcə bir rəqəmdir. O insanlar real bizim izləyicilərimiz deyil və çox vaxtı bizdə belə bir stereotip də formalaşa bilər ki, bir insanın əgər hər hansı bir böyük bir rəqəmdə izləyicisi varsa, o 100% artıq şəxsi brendi güclü olan bir insandır. Amma əslində biz real baxsaq, analitik yanaşsaq, biz görəcəyik ki, əslində bu reallığa o qədər də çox yaxın deyil. Tez-tez rəsmi şəkillər və çıxışlar bölüşmək bezmişik artıq. Həddindən artıq çox rəsmi şəkil və çıxışlardan. Biz daha çox sadəliyə doğru gedirik, akademik terminlərdən uzaq, həddindən artıq çox çətin sözlərdən, çıxışlardan uzaq. Bizim üçün çox önəmlidir ki, biz auditoriya xitab ediriksə, onun dilində danışmaq. Çünki həddindən artıq çox rəsmi şəkil və çıxış da nəyin göstəricisidir ki, mən özümü üstün hesab eləmək istəyirəm bu cəmiyyətdən. Mən özümü üstün hesab eləmək istəyirəm öz izləyicilərimdən ki, onlar mənə əlçatmaz bir fiqur kimi baxsınlar. Amma əslində real dəyər yaradan kontent
o çətin ifadələrlə, çətin dillə yaradılmır. Onun çünki məqsədi daha çox insanlara çatmaqdır deyənə, daha çox insanların həyatına toxunmaqdır deyənə. Onlar maksimum çalışırlar ki, sadə dildə olsun. Ki, hər hansı bir çətin bir mövzunu ən sadə dildə, sanki 5 yaşlı uşağa mən onu anlatmış kimi də oluram ki, ən vacib mesajları dəyəri ilə bağlı, mən ona faydası ilə bağlı ötürə bilim. Və təbii ki, hər gün motivasiya statları paylaşmaq, 20 il əvvəl əgər bu işləyirdisə, təzə-təzə bu şəxsi inkişafla bağlı hər hansı bir bizdə era başlamışdı, sosial şəbəkələrdə və yaxud da fərqli platformalarda. Artıq hal-hazırda insanlara motivasiya lazım deyil. Biz bezmişik motivasiya statlarını, bizə lazımdır real bir iş. Bizə lazımdır real bizim həyatımızda tətbiq edə biləcəyimiz kontent, tətbiq edə biləcəyimiz məlumatlar. Şəxsi brendi bizdə nəyi formalaşdırır? Real həyatda bizim göstərdiyimiz şəxsi keyfiyyətlər və dəyərlər və hər bir kəsdə bu çox fərqlidir və nə yaxşı ki, bu fərqlidir və nə yaxşı ki, hər birimiz çox unikalıq bu baxımından bunu bölüşmək, bunu insanlarla paylaşmaq şansımız da bizim olur fərqli platformalar vasitəsilə və bu özü belə bu fərqlilikdən qorxmamaq və bunu açıq şəkildə bölüşmək bu hər zaman izləyicilərin, bizim auditoriyamızın diqqətini cəlb edə bilir. Çünki həqiqətən də öz fikirlərini, xüsusən bizim mədəni kodlarda öz fikirlərini açıq şəkildə bölüşmək bizim üçün bərabərdir sinir sistemimiz üçün təhlükəyə. Çünki çox vaxtı bir çox ailələrdə bizə bu icazə verilmir. Real nəticələr qazanmaq və qazandırmaq. Mən həm öz həyatımda nəticələr qazandıram. Mən nədənsə danışıramsa, mən onu öz praktikamda mütləq mən onun haqqını verməliyəm. Ki mən nədənsə danışım. Və hal-hazırda da bu vebinarda olan məlumatlar da belə, bunlar hazır kitablardan və yaxud da kurslardan olan məlumatlar deyil. Bu bizim son 8 il, 10 il keçdiyimiz bir yolun, bir fərqli platformalardan öyrəndiyimiz məlumatlar, təcrübələr, səhvlər, böhranlar, hər birinin emal olunmuş bir nəticəsi olaraq sizinlə burada bölüşürəm. Və şəxsi brend də nə deməkdir? Autentik və sağlam. Ki, mən həm öz həyatımda real nəticə qazanıram, bu təcrübələri mən insanlarla olduğu kimi bölüşürəm, təcrübə uğur hekayələrini mən bölüşmürəm. Və eyni zamanda mən o qədər can yandırıram ki, mənim üçün çox önəmlidir insanların həyatına o nəticələri qazandırmaq. Əlimdən gələni bunun üçün edirəm və bu konsepsiyada mən qayıdacağam. İrs qoymaqla da bağlı mən bölüşəcəm ki, irs qoymaq necə bizim üçün çox önəmlidir və ən güclü şəxsi brendlər ümumiyyətlə bəşəriyyət tarixində, onlar ümumiyyətlə bu dünyaya müəyyən bir irs qoyublar. Və irs də istənilən bir irs ola bilər. Bu ola bilər, məsələn, hətta bir sağlam şəxsiyyət yetişdirmək. Bu istənilən bir kitab ola bilər, bu özünü təmin edən və cəmiyyətə fayda gətirən bir biznes ola bilər, müəyyən bir qısa müddətli müəyyən bir layihə ola bilər, istənilən bir şey ola bilər ki, hansı ki, bu bizim öz istəklərimizi, öz şəxsi keyfiyyətlərimizə və dəyərlərimizə tam uyğunluq təşkil edir. Daha sonra fərqli perspektiv gətirməyə cəsarətidir. Şəxsi brendi güclü olan insanlar, onlar öz sahələrində fərqli perspektiv gətirməkdən çəkinmirlər. Məsələn, fərqli insanlar var bazarda, eyni sahədə fəaliyyət göstərirlər. Amma kimin kontenti fərqlənməyə başlayır. Kim ki, hal-hazırdakı olan sahə ilə bağlı perspektivlərə bəzən zid perspektiv gətirir, bəzən isə daha üst bir səviyyədə fərqli bir baxış bucağı, sistemli bir baxış bucağı formalaşdıran bir perspektiv gətirir. Çox vaxt həmin insanlar nifrət nitqi ilə üzləşə bilirlər, çox vaxt həmin insanları izləmədən çıxarda bilirlər, onları sevməyə bilərlər, amma həmin o insanlar üçün İnsanlar tərəfindən heyrətlənmək onlara vacib deyil. Onlara vacibdir ki, onlar müəyyən bir bazarda böyük bir boşluq görürlər və həmin o boşluğu doldurmaq üçün fərqli bir perspektiv, real, onların öz həyatında da nəticə qazandıran bir perspektiv gətirirlər. Bizim öz təcrübəmizdə, Codstar proyektimizdə, biznes modelimizdə bu proqramlaşmanın fundamental təhsili ilə bağlıdır ki, biz bu perspektivi formalaşdırmağa çalışırdıq ki, biz alqoritmik düşüncə tərzini, mühəndis düşüncə tərzini biz öz tələbələrimizdə gücləndirək. Təkcə proqramlaşma təhsilində biz önəm vermirdik ki, onlar dilləri öyrənsinlər, icraçı kimi formalaşsınlar. Bizim üçün önəmli idilər ki, onlar hər hansı bir problemi sistem kimi yanaşsınlar, memar kimi yanaşsınlar. Onlar hər hansı bir səbəb və nəticə arasında əlaqələri görə bilsinlər. Və biz bu perspektivi gətirirdik və bu
davamlı şəkildə bu yenilik olduğu üçün, bu wow bir effekt yaratdığı üçün. Mənim öz şəxsi praktikamda mən artıq psixologiya sahəsində 2 il mən praktika keçirdim, amma hal-hazırda mən həmin o şəxsi praktikamı dayandırmışam. Mənim fokusum sırf təkamül psixologiyasının alətlərinin istifadə olunmasıdır, maarifləndirilməsidir və bu psixologiya sahəsinə çox fərqli bir perspektiv gətirən bir sahələrdən biridir. Və eyni zamanda minimum status oyunları, yəni mən göstəriş xatirinə deyil, sadəcə mən real olaraq iş görmək istəyirəm və bunu insanlar hər zaman bunu başlayırlar hiss eləməyə və minimum görünmək nə baxımından, yəni okey, sosial şəbəkələrdə mən faydalı məzmun bölüşürəm, insanlarla kontaktda oluram, amma mənim əsas məqsədim sosial şəbəkələrdə təqdimat etmək deyil. Mənim əsas məqsədim real insanların ehtiyacına, problemini həll edə biləcək bir kontent formalaşdırmaqdır. Yəni minimum görünmək, amma maksimum özüm kimi olmaq, maksimum real bir dəyər qatmaq onların həyatına. Mənim ən sevdiyim anlayışlardan biri, hansı ki bu adda bir kitab var. Mən bu kitabı 2 dəfə, 3 dəfə oxumuşdum və inanılmaz dərəcədə mənə çox yaxın olan bir kitabdır öz məzmununa görə. Ümumiyyətlə, həmin o kitabın yazı stili çox fərqlidir. Ə, Həddindən artıq çox rəsmiliyin bu çərçivələrindən çıxan bir kitabdır və sizə hər birinizə tövsiyə edirəm ki, bu adda olan bir kitabı siz əgər oxumamısınızsa, mütləq nəzərinizdən keçirdin. Ümumiyyətlə çox fərqli bir perspektiv sizdə formalaşacaq. Hal-hazırda akademiyada, elmdə, ümumiyyətlə dünyada baş verən proseslərlə bağlı. Və həmin o kitabı oxumamışdan əvvəl zaten özüm də həm psixologiya sahəsində olanda, həm fərqli akademiklərdən, alimlərlə ünsiyyətdə olanda mən zaten bu problemləri görürdüm, bu boşluqları görürdüm, amma həmin o kitabı oxuyandan sonra mən daha da anladım ki, bu necə dərin və qlobal bir problemdir və bu anlayış nə deməkdir? Skin in the game. Bu o deməkdir ki, mən bir mütəxəssis, bir lideramsa, mən öz işimin haqqını verim. Mən öz vaxtımı, enerjimi, resurslarımdan da belə mən hər bir şey etməyə hazıram ki, mən nəticə qazandırım, real bir iş görüm. Əslində bu normadır. Amma 21-ci əsrdə hər şey o qədər çətinləşib, hər şey o qədər bir-birinə xaotik şəkildə ə, toqquşub ki, bu bizim üçün bir lüks keyfiyyət kimi hesab olunur. Bu anlayış, skin in the game anlayışı bu kitabda başlamışdı. O abzasdan başlamışdı ki, indiki bizi idarə edən liderlər bu şirkətlərdən tutmuş siyasətə kimi. Onlarda bu dəyər çox vaxtı o qədər də çox özünü göstərmir. Çünki onlar məsuliyyətdən qaçırlar. Hər hansı bir addımı edirlər, qərar verirlər və o qərarın arxasında dura bilmirlər. Çünki artıq sistem bütün dünyada elə bir hala gəlib ki, bizim üçün məsuliyyətdən qaçmaq, risklərdən qaçmaq daha önəmli bir, güclü bir bacarığa çevrilib. Və məhz buna görə bir çox problemlər, hansı ki, onlar daha sürətli şəkildə öz həll yolunu tapa bilərlər. Onlar öz həll yolunu tapa bilmirlər. Çünki süni şəkildə formalaşan bariyerlər var və bürokratiyada sırf həmin o bu dəyərə zidd olan formalaşan bir anlayış kimi də formalaşmaya başladı. Çünki bürokratiya nədir? Gecikdirməkdir, bürokratiya nədir? İnsanların problemlərindən qaçmaqdır, uzatmaqdır. Həddindən artıq çox instansiyalar, bariyerlər formalaşdırmaqdır ki, hansı ki, siz fikir versəniz, bir çox bizneslərin özündə bürokratiya daha az olur, nəinki böyük korporasiyalarda və dövlət məsələn qurumlarında. Dövlət qurumlarında da belə bir düşüncə tərzi də var. Təbii ki, bu hər bir şəxsə aid deyil, hər bir quruma da aid deyil, amma bütün dünyada, bütün dövlət qurumlarını birləşdirən ən vacib xüsusiyyət sırf ondan ibarətdir ki, insanlar real cəmiyyətdə problemlərdən qaçmaq üçün bürokratiyanı süni şəkildə yaradırlar. Və bu eyni zamanda nə üçün formalaşır ki, cəmiyyət düşünsün ki, dövlət qurumu əlçatmaz olmalıdır. Mən həddindən artıq çox bariyerlərdən keçməliyəm ki, öz problemimi mən həll edə bilim. Və burada da Estoniya sırf dünyada ilk ölkələrdən biri oldu ki, sırf bu bürokratiyanı minimuma endirmək üçün bütün prosesləri rəqəmsallaşdırıb ki, bir vətəndaş evdə məsələn də bütün problemlərini rahat şəkildə, onlayn şəkildə həll edə bilsin, məmurlardan asılılığı azaltmaq üçün. Bu, həmin o sistemin başında dayanan şəxslərin skin in the game prinsipinin verdiyi bir dəyər oldu. Ki, mən düşünürəm ki, insanlar niyə əziyyət çəkməlidir hər hansı bir problemi həll etmək üçün. Və burada da şəxsi brendingdə skin in the game məsələsində onunla bağlıdır ki, mən nə edə bilərəm, mən necə bir problemə sistemli yanaşa bilərəm ki, mənim yaratdığım
Hər hansı bir seçim və davranış o real bir nəticə gətirsin. Mən göstərməyim ki, mən məsələndə məşğulam. Mən real məşğul olum və bu məşğulluğun bir nəticəsi olsun. Və həmin o kitabı da oxuyarkən mən yenidən iki dəfə, üç dəfə bu kitabı oxuyarkən yenidən əmin oldum ki, necə bu çox sadə olan bir anlayış, halbuki əslində uşaq vaxtı bizə bir çox ailələrdə bu bizə əslində öyrədilir, tərbiyə verilir. Amma bu baş verən bu kompleksli reallıqda, hər şey bir-birinə qarışdığı bu bir reallıqda, bu artıq real bir lüks, bir bacarığa çevrilir. Və skin in the game prinsipi ilə fəaliyyət göstərən mütəxəssislərin hər zaman şəxsi brendi daha güclü olacaq və onlara davamlı şəkildə müştərilər də gələcək, davamlı şəkildə də onların məzmununda da müəyyən bir onlar nəticələr də görəcəklər. Təbii ki, davamiyyəti qorumaq şərti ilə. Nəyə görə? Çünki onlar risklər və məsuliyyətdən qorxmurlar. İndiki dövrdə bu insanları tapmaq həqiqətən də çox və çox çətindir. Və ikinci prinsip var, soul in the game. Soul in the game bundan daha üstün bir mərhələdir. Yəni mən həyatıma o qədər özüm üçün elə bir mənalar qatıram ki, öz işimə. Mən hətta öz canımı qurban verməyə də hazıram. Bu fanatiklərə aid deyil. Məsələn, siyasi fanatiklər var, dini fanatiklər var, hansı ki, onların beyni yuyulur və onlar deyir ki, bu insan fərqli bir ideologiyada olduğu üçün sən gedib onları məsələn də məhv eləmərsən. Bu qətiyyən soul in the game deyil. Bu beyin yuyulmasıdır. Soul in the game nə deməkdir? Mənim daxilimdə elə bir güclü bir etik kodeks formalaşır ki, məsələn, bu iki şəkil arasında ən böyük əlaqəni mən sizinlə bölüşəcəm. Məndə elə formalaşır ki, mən bilirəm ki, bir böhran situasiya var və mən insanları xilas edə bilərəm. Və mənim üçün həmin o insanlara xidmət göstərmək, xilas etmək mənim öz canımdan daha önəmlidir. Halbuki mənim digər seçimim də var və heç kim məni qınaya bilməz, məsələn, mən öz həyatımı xilas etmək istəsəm. Çünki mən ilk ego inkişaf mərhələsinə düşürəm, harda ki, mənim üçün sağ qalmaq önəmlidir. Amma mənim həyatım o qədər bu işimlə bağlı mənim üçün dəyərlidir ki, insanlara xidmət etmək, məsuliyyətdən, riskdən qaçmamaq. Soul in the game artıq skin in the game-in daha üstün bir mərhələsidir. Hansı ki, Hotel Mumbai filminə baxanlar bu filmin süjeti nə ilə bağlıdır? Onunla bağlıdır ki, biz orada bir terror aktı haqqında bir süjet formalaşıb, hansı ki, Mumbayda yerləşən 5 ulduzlu oteldə terrorist qrupları hücum edirlər və oradakı başlayırlar qonaqlara, VIP qonaqlara hücum etməyə. Nəyə görə? Çünki onların belə bir ideologiyası var ki, zəngin insanlar yaşamamalıdır. Onlar çünki başqalarının hesabına zənginləşirlər, başqaları çox yoxsul bir həyat yaşayırlar onların hesabına və onlar sağ qalmamalıdır. Və sırf onların belə bir ideologiyası, onlar plan qurmuşdular uzun müddətlik ki, biz bu otelə hücum edək və həmin o qonaqları bir-bir öldürək. Və bu Hotel Mumbai'də nəyi göstərdilər? Ki, necə otel işçiləri receptiondan tutmuş, ofisiantlara kimi onlar əlindən gələni edirdir ki, öz qonaqlarını bu terroristlərdən qorusunlar. Çoxsu öz həyatlarını qurban verdi. Məsələn, orada bir məqam var idi ki, bir terrorist, məsələn, tapançanı qoymuşdu receptionda oturan bir xanımın, məsələn də, başına və ona deyirdi ki, sən zəng elirsən bu nömrəyə və deyirsən ki, biz sənin yanına gəlirik və sonra bu nömrəni bizə deyirsən, biz gedirik həmin o qonağı həyatını məsələn də son qoymağa. O deyir ki, yox, mən bunu heç vaxt edə bilmərəm. Halbuki o, məsələn, orada işçidir, maaş alır, amma həmin o işçilər də çox vaxtı qonaqpərvərlik sahəsində işləyən şəxslər, hansı ki, uzun müddət bu sektorda fəaliyyət göstərirlər, onlar artıq çoxdan maaşdan daha çox bu sahədə öz fəaliyyətini davam edirlər. Çünki onlar xidmət etməyi çox sevirlər. Onlar üçün qonaq artıq bir tanrıya bərabərdir. Onlara xidmət etməyi çox sevirlər. Və bu komanda üçün də çox önəmli idi ki, qonaqlar sağ qalsın, qonaqları sağ-salamat çıxartsınlar bu böhrandan. Və bu artıq soul in the game prinsipidir ki, mən öz həyatımı o qədər mən bu sahəyə, insanlara xidmət verməyə ayırmışam ki, mənim üçün çox önəmlidir hətta öz həyatımı qurban vermək ki, mən öz qonaqlarımı burada sağ çıxarda bilim. Və ikinci şəkil, siz hər biriniz artıq bilirsiniz, biz qəza ilə üzləşdik, bizim təyyarəmiz qəza ilə, çox dəhşətli bir qəza ilə üzləşdi. Bu üç şəxs soul in the game prinsipi ilə öz işlərinə yanaşan şəxslər olub. Onlar üçün bir şans var idi öz həyatlarını sağ çıxartmaq. Amma onlar bunu etmədilər.
Onlar daha çox insanı xilas etmək üçün öz həyatlarını qurban veriblər. Sona kimi, məsələn də onlar bəlkə də müəyyən bir onlarda bəzilərində, bəzi şəxslərdə bir inam vardı ki, bəlkə də biz sağ çıxa bilərik və bu ümidi onlar sərnişinlərə verməyə çalışırdılar. Psixoloji dəstək göstərməyə çalışırdılar. Özləri panikaya düşmürdülər. Belə baxsaq onlar maaşlı işçilərdir. Yəni belə baxsaq kənardan neytral bir müşahidəçi kimi. Who cares? Yəni ingilis dilində belə bir söz var. Onlar niyə insanları belə baxanı düşünməlidir? Bu bir biznesdir, kommersiyadır. Onlar maaşa işləyirlər, onların sadəcə bir missiyası var. A nöqtədən B nöqtəsinə çatdırmaqdır. Amma burada nə baş verir və nəyə görə biz həmin o insanları yadımızda saxlayırıq? Çünki onlar heç kimin göstərişi olmadan öz daxili etik kodeksinin verdiyi dəyərlərə uyğun olaraq öz həyatlarını qurban verməyə, daha çox insanı xilas etmək üçün bu seçimi etdilər. Və bu, bayaq da məhz buna görə mən sizin üçün qeyd elədim ki, şəxsi brendinq bütün gün özümüz haqqımızda faydalı kontent bölüşmək deyil. Şəxsi brendinq daha sistemli bir perspektivdir. Şəxsi keyfiyyətlərlə bağlı olan bir perspektivdir ki, mən necə öz işimə yanaşıram və hansı irsi qoymaq istəyirəm mən insanların həyatında. Və soul in the game insanın ən ali ego inkişaf mərhələsinə özünə çatdıra biləcək mərhələlərdən biridir ki, hansı ki, çox az insan bunu seçir. Bu da normaldır. Bəzi insanlar məsələn də sağ qalmağı seçəcək. Bu da normaldır. Soul in the game üçün həqiqətən də çox fərqli bir xarakter lazımdır. Bəzən bu, məsələn də, bu genetik də ötürülə bilər, amma çox vaxtı bu böhranlarla, çox vaxtı bu həyat təcrübəsi ilə formalaşır, insanın öz seçdiyi davranışlarla və seçimlərlə. Və sistemli biz baxsaq bu məsələyə biz nə görəcəyik? Şəxsi brendə nə təsir göstərir? Bayaq qeyd etdiyim mədəni kodlar. Mədəni kodlar hər şeydir. Mədəni kodlar, məsələn, bir mütəxəssis haqqında biz danışırıqsa, şəxsi brendi güclü olan mütəxəssis hər zaman istənilən problemə sistemli baxa bilən insandır. Şəxsi brendi güclü olan marketoloq öz yaşadığı cəmiyyəti, xidmət etdiyi cəmiyyəti, ego inkişaf mərhələsini tanıyır və mədəni kodlarını tanıyır. O çünki çox yaxşı bilir ki, bütün davranışların arxasında icebergin görünməyən tərəfi olan həmin o mental modellər dayanır. Biz mental modelləri bilmədən, biz nə qədər istəsək də alətlərdən istifadə edək, bəzən intuitiv biz düzgün qərarlar verə bilərik. Amma biz buna kompleksli, sistemli baxa bilmiriksə, biz bir çox kampaniyalarda o nəticələri qazanmaya bilərik. Çünki bu hər şeydir, bu fundamentdir. Bu iki alət, mədəni kodlar və ego inkişaf mərhələsi və mədəni kodlar çox vaxt bizim bir fərd olaraq şəxsi brendimizə təsiri xüsusən imposter sindromu ilə bağlıdır. Mən bunu bölüşəcəm. Nəyə görə bir çox insan özünü təqdim etməkdən, mediada açıq şəkildə kamera belə danışmaqdan çəkinir, üzünü göstərməkdən belə çəkinir. Bu haqqda mən danışacağam imposter sindromu olaraq necə mədəni kodlarımız bunu bizdə məsələn də formalaşdırır. Bizi idarə edən ssenarilər hansı ki, məsələn də mədəni kodlarla birbaşa bağlıdır, bəli, amma həmin o ssenarilərdə onunla bağlıdır ki, məsələn, mən hər hansı bir mövzuda uşaq vaxtından məndə müəyyən bir artıq davranış kodeksi formalaşır, özüm də mən bunun fərqində deyiləm və mən artıq ancaq həmin o dəyər sistemi prizmasının çərçivəsindən bu məsələyə baxmağa çalışıram və mənim üçün çox çətindir bu ego müdafiə mexanizmlarını sındırmaq. Halbuki intuitiv şəkildə mən hiss edə bilərəm ki, mən bu addımı atsam mən çox qabağa gedə biləcəm. Amma mənə icazə vermir ego müdafiə mexanizmları. Nədənsə məni qorumağa çalışır. Bu hansı ki bizdə erkən yaş dönəmlərində bizdə formalaşan ssenarilərlə bağlıdır ki, hansı ki bizim böyüdüyümüz mühit buna çox və çox təsir göstərir və biz bunu dəyişdirə bilərik. Ağırdır, çətindir, böyük bir emosional bir işdir, amma mümkündür. Və bu mümkünlüyün özü belə bu yolu keçmək, bu emosional böhrandan keçmək bizim üçün çox vacib bir yolu göstərir ki, biz növbəti təkamül mərhələsinə də keçdik. Daha sonra mühit, biz hansı mühitlərdə daha tez-tez oluruq, hansı ekspertlərlə bir yerdə biz olmaq istəyirik, kimlə biz fikir mübadiləsi aparmaq istəyirik, hansı dəyər sistemi, hansı ego inkişaf mərhələsində olan şəxslərlə biz bir yerdə olmaq istəyirik. Çünki nə elmi dərəcələr, nə diplomlar, sertifikatlar, nə səyahət etdiyimiz ölkələrin sayı, nə də bizim işlədiyimiz beynəlxalq təşkilatlar və şirkətlər bizim real təbiətimizi göstərmir. Bizim real təbiətimizi göstərən bizim hal-hazırdakı olan dəyər sistemlərimizdir
və bizim də bundan fərqində olmadığımız bizim mədəni kodlarımızda. Və mədəni kodlar bizim haqqımızda daha çox data verir. Həmin o mədəni kodların sayəsində biz hansı reaksiyaları veririk müəyyən bir situasiyalarda. Bizim hansı güclü tərəflərimiz var və biz ondan necə yararlanırıq və indiyənə kimi həmin o güclü tərəflər ətrafımızdakı olan insanlara necə təsir göstərib, necə bir fayda verib və nəyə görə həmin insanlar məhz mənə müraciət ediblər. Məsələn, bizim hər birimizdə belə bir hallar olub ki, bizim ətrafımızda olan insanlar sırf buna görə bizə müraciət ediblər və nəticəsini görüblər. Bu mütləq deyil ki, satışla bağlı olsun. Bu hər hansı bir sizin etdiyiniz bir kiçik jest də belə, amma sırf sizə özəl olaraq bir çox insanlar sizə müraciət edirlər və bu sizin güclü tərəfinizdir və bunun fərqində olmaq çox önəmlidir ki, daha sonra siz bunu çox rahat şəkildə də monetizasiya edə biləsiniz. Real ehtiyaca əsaslanan məzmun bu nə deməkdir? Bilik, məzmun iki yerə bölünür. Ego xatirinə, əldə olunan məzmun və dəyər praktiki tətbiq xatirinə. Ego xatirinə olan məzmun nə deməkdir? Mən hər hansı bir məlumatı əldə edirəm, beynimdə yığıram, amma həyatımda mən onu praktik olaraq tətbiq etmirəm. Amma mənim üstünlük kompleksimi gücləndirir ki, mən özümü kimdənsə ağıllı hesab edim. Bu ego xatirinə olan bir məzmundur. Hansı ki, çox vaxtı biz məsələn də sosial mediadan tutmuş və yaxud da məktəbdə bizim öyrəndiyimiz məlumatlar, hansı ki, biz real həyatda onları tətbiq edə bilmirik və yaxud da hər hansı bir təlimləri biz gedirik, onları real həyatda tətbiq edə bilirik. Bizim beynimizdə yığılır və əlavə bizdə yüklər formalaşdırır. Və var real praktiki tətbiqi olan, dəyəri olan bir məzmun və məlumatlar və həmin o insanlar hansı ki, ikinci növ məzmunu formalaşdırırlar ki, onları izləyən auditoriya həmin o məlumatları real öz həyatında tətbiq edə bilsinlər, onlar öz şəxsi brendini daha çox gücləndirəcəklər. Nəyə görə? Çox sadə bir səbəb var. Siz ödənişsiz bir video bölüşürsüz, real tətbiq oluna biləcək bir məlumat hansı ki, real bir fayda gətirir. İnsanlar öz həyatında bu kiçik bir məsələdə məsləhətdən, tövsiyədən istifadə edib real nəticəsini görür və real nəticəsini görəndən sonra avtomatik şəkildə sizə bir şəxs olaraq, bir mütəxəssis olaraq onlarda bir güvən hissi formalaşır. Və nifrət nitqi ilə üzləşmək, bütün şəxsi brendi güclü olan şəxslər, onlar nifrət nitqi ilə üzləşirlər və bu normaldır. Əslində bu böyük bir gücdür. Xüsusən biz sosial şəbəkələrdə düzdür, indi yeni qanunlar və s. çıxır. Bunu tənzimləmək üçün ki, insanlar istədiyi bir adama istədiyi kimi davranmasınlar, sosial mediada danışmasınlar. Amma nifrət nitqi özü, məsələn də sosial şəbəkələrin alqoritmaları üçün ən böyük güclərdən biridir. O bizim alqoritmi daha çox bizə uyğun olan bir insanlara çatdıran ən böyük güclərdən biridir və çox vaxt da biz bundan qorxuruq deyənə, xüsusən həmkarlar tərəfindən onların gözündə yetərsiz, qeyri-peşəkar olmaq qorxusu bu nifrət nitqinin növbəti bir səviyyəsidir ki, biz qorxuruq özümüz olmaqdan, biz qorxuruq öz fikirlərimizi, biz qorxuruq öz autentik tərəflərimizi, təcrübələrimizi, perspektivlərimizi açıq şəkildə bölüşməkdən. Ki, birdən-birə mənə belə bir hate speech gələcək, nifrət nitqi gələcək və mən özüm bundan üzləşmişəm və ilk dəfə mən bundan üzləşəndə mən sosial medianı bağlamaq istəyirdim, çünki mən hazır deyildim buna. Amma artıq davamlı şəkildə bununla insan artıq üzləşəndə və burada da maraqlı bir məqam formalaşır ki, insan artıq başlayanda özünü qeyri-ciddi qəbul eləməyə, bu da nə deməkdir? Artıq özünü qeyri-ciddi qəbul etmək var iki yolu. Var erkən ego inkişaf mərhələsində, var daha üstün ego inkişaf mərhələsində. Erkən ego inkişaf mərhələsində olan qeyri-ciddi qəbul etmək kiminsə səsinə görə. Biz artıq o qədər bizdə özgüvənsizlik formalaşıb ki, biz öz fikrimizi ifadə etməkdən çəkinirik. Özümüzü müdafiə etmək, qəzəbimizi, aqressiyamızı çıxartmaq, kimsə bizim sərhədlərimizi pozursa, kimsə bizə haqsızlıq edirsə, biz öz səsimizi bildirməkdən çəkinirik. Yəni özümüzə bu qeyri-ciddi yanaşma, bu qeyri-sağlam forması bundan ibarətdir. Amma daha üstün ego inkişaf mərhələsinə çatan şəxs özünə qeyri-ciddi baxmağı onunla bağlıdır ki, o özünü bu kompleksli, bu reallığın həyat sisteminin o qədər kiçik bir hissəsi kimi görür. Ki, o bilir ki, yəni mən onsuz da heç nə dəyişdirə bilməyəcəm bu reallıqda. Amma burada maraqlı bir paradoks da var. O hər şey edir ki, mən bir irs qoysun, amma eyni zamanda anlayır ki, o heç kimdir bu dünyada. Və bu heç kimin bu tərəfini özündə qəbul etmək ona böyük bir güc verir. Ona böyük bir güc verir ki, o sağlam təslimiyyət formalaşsın, kontrol etmədiyi məsələlərlə bağlı.
O öz fikirlərinə qeyri-ciddi yanaşır. O çünki onların spontan dəyişkən olmasını qəbul edir. O qəbul edir ki, bu gün mən hər hansı bir fikri qəbul edirəm, sabah bu dəyişə bilər. Və öz fikirlərinə, öz eqosuna, özünə qeyri-ciddi yanaşan, sağlam şəkildə yanaşan bir insan artıq o digər insanların da fikirlərini, xüsusən nifrət, nitqi ilə bağlı fikirlərini o ciddi qəbul eləmir. O sadəcə o qədər emosional konteyneri onda güclüdür ki, o bütün perspektivlərə açıqdır. O bütün perspektivləri neytral baxır. Pozitiv rəylərə görə eyfariyaya qalxmır, neqativ rəylərə görə, nifrət nitqinə görə dibə düşmür. Neytral bir müşahidəçi kimi baxır. Və mənim öz şəxsi təcrübələrimə əsasən mən Instagramda viral məzmun bir neçə dəfə paylaşmışam və bu virallığın arxasında müəyyən bir məqamlar dayanır. Təbii ki, trigger nöqtələr dayanır, müəyyən bir mövzular dayanır, amma ən çox bu yumor olub. Hansı ki, yumoru maarifləndirici bir kontentlə birləşdirərək çalışırdım ki, çox unikal bir kontent formalaşdım və burada da bir neçə texniki tərəflər, trigger olan məqamlar da burada təsir göstərirdi ki, sırf o neyromarketinq tərəfindən insanın beyninə biz necə mesajları biz ötürə bilərik ki, insan buna reaksiya vermək istəsin. Fərqli reklamların, video çarxların analizi var idi burada ki, necə məsələn bizim mədəni kodlarımızı uyğunlaşdıraraq biz insanlarda emosiyaları formalaşdıra bilərik. Yəni siz viral kontent formalaşdırmaq istəyirsinizsə, o emosional reaksiya mütləq formalaşdırmalıdır. Neytral kontent viral olmur. Neytral kontentə ignor olunur. Neytral kontent daha çox, daha az diqqət məsələn də özündə cəlb edə bilir. Çünki insanlar baxırlar, deyirlər ki, okey də bu mənim fikirlərimə uyğundur. Uzağa bir like qoyacağam, bir rəy qoyacağam, vəsə. Amma nə vaxt bu viral olur hər hansı bir post? O vaxt ki, biz insanların ego müdafiə mexanizmlarına toxunuruq, onlarda nəyisə tətikləyirik. Və burada da maraqlı bir məqam formalaşır, mən sizinlə bölüşmək istəyirəm. İnsanın şəxsi brendi haqqında ən çox datanı onu tətikləyən məqamlar formalaşdırır. Nəinki onun paylaşdığı hər hansı bir məzmun. Okey, mən hər hansı bir insan haqqında məzmunu ilə onun haqqında müəyyən bir məlumatlar əldə edirəm. Amma insan necə reaksiya verir hər hansı bir böhran situasiyalara, hər hansı bir fərqli situasiyalara, onun xasiyyəti, onun dəyərləri, onun keyfiyyətləri haqqında və ümumiyyətlə problemlərə yanaşmaları haqqında mənə daha çox data verir. Və mən sizə burada çox sadə bir кейsi bölüşmək istəyirəm. Mən keçən il 3 günlük onlayn pulsuz təlim proqramı hazırlamışdım və hər birində dataları, tarixləri qeydiyyat formunda qeyd olunmuşdu. Və mən əgər bir istifadəçi olaraq, iştirakçı olaraq həmin o qeydiyyat formunu doldururamsa, bu deməkdir ki, mən oradakı məlumatları oxuyuram, mən razılıq verirəm ki, mən o tarixlərdə, o saatlarda mən qoşula biləcəm və mən bu formanı doldurub göndərirəm. Amma reallıqda nə baş verir? Sol şəkildə baş verir ki, insan açıq şəkildə mənə deyir ki, məsələn, Sara xanım, mən baxdım tarixlərə, görürəm ki, mənə uyğun deyil və mən uyğun olmadığım üçün bilirəm ki, mən bu təlimdə iştirak edə bilmədiyim üçün mən ona görə qeydiyyat formunu doldurmuram, amma göndərdiyiniz üçün bu məlumatı sizə təşəkkür edirəm. B кейsində hansı ki, sağda gördüyünüz bu şəkillər, insanlar qeydiyyat formunu doldurublar. Və onlara xatırlatma mesajları göndərilir ki, məsələn də bugün bu saatda siz webinarda iştirak edəcəksiniz. Və birdən mənə belə bir cavablar gəlir və təbii ki, mən gözləyirdim bu cavabları ki, məsələn də bəzi günlər, məsələn də dekabrın bəzi günlərini iş, məsələn də həftə içi günlərini və saatlarına onu salmışdım ki, öz qrafikıma da necəsə uyğunlaşdıram. Və zaten bizim bütün videolarımız da yazılı şəkildə sonra YouTube-a yükləndiyi üçün onlar da göndəriləcəkdir. Və burada nə baş verir? İnsan qeydiyyat formunu doldurur, məlumatlarla tanış olur, öz istəyini bildirir və həmin o qeydiyyat formasında doldurduğu məlumata əsasən onun nömrəsinə mesaj göndərilir və xatırlatma mesajından sonra bizi niprav çıxartmağa çalışır ki, Sara xanım, siz niyə bizi nəzərə almamısınız, işləyənləri nəzərə almamısınız? Və təbii ki, biz burada neytral bir cavab göndəririk. Siz əgər qeydiyyat formunu doldurmusunuzsa, o deməkdir ki, siz oradakı məlumatlarla tanış olmusunuz. Və əgər siz o məlumatları diqqətli oxumursunuzsa, bu artıq bizim məsuliyyətimiz deyil. Və əgər bizə aid olan bir məsuliyyətə aid olmayan bir şeyə görə də çox xahiş edirik, bizi niprav çıxartmayın. Və burada da həmin o mesajlardan birini mən sizə göndərirəm ki, biz necə onu cavablandırdıq ki, qeydiyyat formunu siz doldurursunuzsa, demək ki, siz razılaşmısınız. Razılaşmısınızsa, məni niprav çıxartmağa, bizim komandanı niprav çıxartmağa sizin heç bir hüququnuz yoxdur.
Və burada da çox maraqlı bir məqam çıxır, əziz və dəyərli dostlar. Həmin şəxslər bütün günü mediada özləri haqqında danışsınlar. Mən demirəm ki, bir dənə bu şeyə görə məndə artıq müəyyən bir fikir formalaşır insan haqqında. Qətiyyən xeyr. Bir dənə mesaja görə biz təbii ki, biz bunu heç vaxt edə bilmərik. Çünki insan kompleksli bir varlıqdır. Ona sistem kimi baxmaq lazımdır. Amma bu insanın çox önəmli bir məsələlərdə güclü proyeksiyaları haqqında verilən bir datadır. Və əgər bu insan özünün məsuliyyətinlə bağlı olan bir məsələdə kimisə nifrət çıxartmağa çalışırsa, bu təkcə özünü burada göstərmir. Bu özünü daha qlobal məsələlərdə də göstərə bilir. Və bu kimi tətikləyən reaksiyalarla bağlı olan, emosional reaksiyalarla bağlı olan məqamlar bizim şəxsi brendinq haqqında çox məlumatlar verir. Və məhz buna görə bizi tətikləyən məqamlar haqqında bilmək, onları fərqində olmaq və onların üzərində işləmək bizim üçün ən önəmli məqamlardan biridir. Nəinki həqiqətən də bir insanın kriz zamanıdır, özünü ifadə etməsi, özünü idarə etməsi onun bütün diplomlarından daha önəmlidir. Çünki diplom nə deməkdir? Sertifikat nə deməkdir? Hər hansı bir mövzuna mən sadəcə hər hansı bir məlumatları əldə edirəm, hər hansı bir kurikulumdan, həmin o metodologiya üzrə hər hansı bir məlumatları əldə edirəm. Amma məlumatlar o diplom bərabər deyil, mən onu necə tətbiq eləmişəm həyatımda. Amma reallıqda onun tətbiqi daha önəmlidir, nəinki teoriyada. Teoriya özü çox önəmlidir. Onu öyrənmək vacibdir. Amma bizim üzləşdiyimiz hər gün reallıqda onu tətbiq etmə tərzimiz, reaksiyalarımız, trigger məqamlarımız. Bu daha çox bizi inkişaf etdirir, daha çox bizim özümüz haqqımızda məlumat verir. Və burada imposter sindromu haqqında mən bölüşmək istəyirəm. Çünki ən çox insanları özünü ifadə etməkdə, autentik olmaqda ən mane yaradan sindromlardan biridir. Hansı ki, bir çox insan, məsələn də daim öz üzərində işləyən ekspertlər olsun, sahibkarlar olsun, özlərini mediada ifadə etməkdə çətinlik çəkirlər. Və imposter sindromu təkcə sosial mediadan bağlı deyil. Məsələn, mən bir ideyam var, mənim bir təcrübəm var, mən biznes yaratmaqda belə çətinlik çəkirəm. Çünki məndə belə bir fikir var. Mən yetərsizəm başlamaq üçün, nəsə etmək üçün, görünmək üçün. Digər mütəxəssislər qat-qat məndən üstündür. Digər mütəxəssislər qat-qat məndən savadlıdır. Mənim heç bir hüququm və haqqım yoxdur görünmək üçün. Baxmayaraq ki, mən bir neçə təhsil alıram, davamlı şəkildə təhsilimə yatırım edirəm. Mənim uğurlu nəticələrim də var, uğurlu bir praktikam da var və eyni zamanda mənim perspektivim bəlkə də bu cəmiyyətə çox uğurlu bir nəticələr qazandıra bilər. Amma mən davamlı şəkildə bu imposter sindromu sayəsində məlumat alıram, özümdən verirəm, investisiya edirəm. Tətbiq etməyə gələndə qorxuram, çəkinirəm, birdən məni qınayarlar, birdən səhv edərəm, mən mükəmməliyyətçi olmalıyam, mən hər şeyi ən düzgün şəkildə etməliyim və mən səhv etməkdən qorxduğum üçün mən tətbiq etmirəm, sınamıram. Və bu qorxu çox güclü olduğu üçün mən bacarıqlarımı monetizasiya edə bilmirəm və mən burada cəsarətli insanları qınamağa başlayıram. Özümü onlardan üstün görməyə başlayıram. Bu bir proyeksiya məndə formalaşır ki, kimisə adlandıram ki, bu insan cahildir, savadsızdır, amma məndən çox qazanır. Amma mən niyə qazanmıram? Bu sualın cavabını çox vaxtı biz özümüzə tapmaqdan çəkinirik, utanırıq. Çünki birbaşa kameraya çıxmaq, birbaşa öz perspektivlərimizi bölüşmək, təcrübələrimizi bölüşmək, keyfiyyətli məzmun paylaşmaq üçün bizim ciddi qorxularımız var. Və o qorxular bizə çox və çox mane olur. Hansı ki, bu uşaq vaxtından da formalaşan qorxulardan biridir ki, bizə çox vaxtı bu kənardan gələn bir səslə bu formalaşır. Hansı ki, bu mədəni kodlarımızla bağlıdır ki, hər hansı bir avtoritet bir fiqur bizdə bu hissi formalaşır, bizdə bu səsi formalaşdırır. Və bu necə həll olunur? Bu bir günə həll olunmur təbii ki. Amma real hərəkətlər edərək, addımlar ataraq qorxu və təşvişlə üzləşərək. Çünki biz hər hansı bir məlumatı əldə edirik, amma praktikaya gedəndə dərhal təşviş, qorxu, birdən bacarmaram, birdən pis gedər və s. və s. bunlarla biz üzləşdik və real həyatda sınamaqda, test etməkdən artıq bu qədər bariyerlərlə üzləşirik. Və məhz buna görə bunu həll etmək üçün ən effektiv üsullardan biri sırf sınamaqdır, sırf hərəkətə keçməkdir. Dişimizi sıxa-sıxa, qorxu ilə üzləşərək, qorxuya baxmayaraq sırf eləməkdir. Ən çətini sırf elə bundan başlayır ki, insanlar çox vaxt ilk addım atandan sonra yol zaten özü görünməyə başlayır.
Və ən xırda addımları atanda da belə qorxu gələndə özümüzə bunu xatırlatmaq ki, okey, mən bu qorxunu yaşayıram. Bu qorxu mən deyiləm. Bu eqo müdafiə mexanizmlarıdır. Məni nədənsə qorumağa çalışır. Amma mən sadəcə bu eqo müdafiə mexanizmlarından ibarət deyiləm. Mən ondan daha güclüyəm, mən ondan daha böyükəm. Okey, mən onları qəbul edirəm, mən onlara təşəkkür edirəm ki, mən nədənsə qorumağa çalışır. Amma mən nəsə dəyişdirməliyəm həyatımda və bu dəyişdirmə istəyi adətən bizdə intuisiya ilə gəlir ki, mən növbəti təkamül mərhələsinə keçim, inkişaf etdirim. Və əgər bu istək boğulursa, bilin ki, bu ego müdafiə mexanizmlarla bağlıdır və özümüzlə bu dialoqu quraraq, tez-tez bu dialoqu quraraq ki, bu mənə aid olan bir səs deyil, bu mən deyiləm və yavaş-yavaş real hərəkətlərə, praktik addımlara keçəndə biz özümüzdə görürük ki, bizim sinir sistemimiz artıq öyrəşir. Bizim üçün artıq adi gəlir hərəkətə keçmək. Əgər biz özümüz tək bunu etməkdən çəkiniriksə, bizi dəstəkləyən bir mühit özümüz üçün formalaşdırmaq, eyni dəyərləri, eyni fikirdə, eyni çətinliyi olan insanlarla bir yerdə bu yolu getmək ki, bir-birimizə biz insan olaraq dəstək ola bilək, bir-birimizə mənəvi olaraq da dəstək ola bilək. Çünki bəzən vaxtında deyilmiş bir mənəvi dəstək sözü bizə çox böyük bir, güclü bir mesaj da ötürmüş də ola bilər. Və avtoritet fiqurunun istənilən səsini sorğulamaq, indiyənə kimi xidmət edib, indiyənə kimi bizə təsir göstərib yaxşı mənada, amma hal-hazırda bizə xidmət etmir və bunu qəbul etmək. Çünki bizim həyatımız ancaq həmin avtoritet fiqurun səsindən ibarət deyil. Və bu ən çətin böhranlardan biridir insan həyatı üçün və insan bu böhranı keçirsə, o növbəti təkamül mərhələlərini çox rahat keçid edəcək. Və sınamaq, heç bir gözlənti qoymamaq məzmunla bağlı. Ay mən bu paylaşımı edim, hər şeyi nəzərə alım, birdən-birə məsələn də milyonlarla məsələn də rəqəmə çıxsın. Bu gözləntilər reallıqla sonra üzləşməyəndə biz yenə də hərəkətsizliyə keçid edirik. Gözləntiləri minimum endirmək və sadəcə test eləmək. Çünki hər bir insan üçün, hər bir brend account üçün davamlı şəkildə bu testinglə özünü göstərəcək, auditoriyanın reaksiyalarını sınamaq, davranışlarını müşahidə eləmək və ona əsasən, reaksiyalara əsasən kontenti planlamaq. Və son olaraq şəxsi brendinqlə bağlı ən vacib fundament. Bu bizim öz şəxsi bayaq qeyd etdiklərimi xülasə olaraq bölüşmək istəyirəm. Ən vacib bir şey, yəni siz fikir vermisinizsə, mən kontent psixologiyası haqqında çox bölüşmədim. Kontent formalaşdırma haqqında ancaq buna toxunmadım. Çünki şəxsi brendinq çox böyük bir sistemdir. İnsan necə qidalanır, insan sağlamlığına necə yanaşır? Çünki insanın qidalanması onu bir ekspert və mütəxəssis olaraq yaratdığı kontentə çox təsir edir. Düşüncə tərzinə təsir etdiyi üçün. Nə qədər insan təşvişlidir, nə qədər insan sakitdir. Onun qidalandığı qidalardan tutmuş, hərəkətlərindən tutmuş, baxdığı, izlədiyi resurslardan tutmuş hər bir şey böyük bir sistemin bir parçasıdır. Və bizi idarə edən, fərqində olmadığımız mədəni kodlar hansı davranışlarımızı idarə edir? Çünki mədəni kodlar bayaq da qeyd etdiyim kimi bütün bizim qazandığımız elmi dərəcələrdən, hər bir şeydən daha güclü bizi idarə edir. Məhz buna görə sizə bir misal deyim. Harvard Universitetində təhsil alan bir şəxs Azərbaycanda bir sistemin bir hissəsi olur və ATQAT sistemi ilə çalışır. Mədəni kodlar, görürsünüz, fikir verirsiniz, bu artıq bir göstəricidir ki, mədəni kodların fərqində olmayan insan və bunun üzərində işləməyən insan hansı elmi dərəcələr alırsa alsın, dünyanın top universitetlərində təhsil alırsa alsın, mədəni kodlar bizim iradə gücümüzü daha çox idarə edir. Və biz ancaq onun fərqində olandan sonra bunu dəyişdirmək, bizə xidmət edən mədəni kodları saxlamaq, bizə xidmət etməyən mədəni kodları isə sorğulamaq və fərqli perspektiv formalaşdırmaq və davranışlarımızda, seçimlərimizdə, düşüncə tərzimizdə dəyişdirməklə bu bizim artıq şəxsi brendimizdə də öz dəyişəliyini də göstərəcək. Hal-hazırda mən hansı bir şəxs olaraq ego inkişaf mərhələsindəyəm? Hansı ego müdafiə mexanizmları məni idarə edir? Mən hansı çərçivələrlə reallığa baxıram? İnsanlarla münasibətdə baxıram. Məni nə tətikləyir? Niyə tətikləyir? İnsanların konkret hansı davranışları, reaksiyaları məni tətikləyir? Hansı proyeksiyalarla mən bu reallığa baxıram? Və ən çox hansı məsələlərdə mən baryerlərlə üzləşirəm və bu baryerlər nə ilə bağlıdır?
Hansı toplu var dəyər sistemlərlə bağlı ki, hansı ki mən o filtrlar çərçivəsində mən bu reallığa baxmağa davam edirəm və o artıq məni limitləyir və mən o limitləri sındırmağa hazırammı? O böhranlarla üzləşmək. Çünki iki ego inkişaf mərhələsi arasında olan vacib körpü böhrandır. Biz heç vaxt öz xoşumuzla komfortda olaraq növbəti təkamül mərhələsinə keçid etmirik. Yəni həmin o böhran təkamül üçün bir körpüdür, bir imkandır. Və nəyə görə çox insan hal-hazırda olduğu təkamül mərhələsində qalır? Çünki çox vaxtı böhranı hesab edir körpü kimi yox, dünyanın sonu kimi, çöküş nöqtəsi kimi. Çünki fərqindəlik yoxdur. Bunu bizə heç yerdə öyrətmirlər. Və minimum status, maksimum dərinlik, zaten dərinliyi göstərə bilən insanlar dərhal seçilirlər, xüsusən bu qədər səs-küylü olan bir mühitlərdə. Və onlara da sırf xas olan bir auditoriya gələcək. Və hər bir şəxs növbəti ego inkişaf mərhələsinə keçid etdikcə, onun auditoriyası da sırf o ego inkişaf mərhələsinə uyğun olaraq da gələcək. Məhz buna görə mən özüm məzmun paylaşanda psixologiya ilə bağlı, mən heç bir metodları 100% işləyən, elmi, dəqiq və 100% saxta, mən onları kateqoriyalara bölmürəm. Çünki hər bir mütəxəssisin, fərqi yoxdur, psixologiyada istənilən bir sahədir. Hər bir mütəxəssisin təkamül mərhələsinə uyğun onun auditoriyası formalaşır. Və hər bir insan da öz təkamül mərhələsinə uyğun olaraq eksperti seçir. Bunlar hamısı intuitiv baş verən məsələlərdir. Baxmayaraq ki, bəzən biz düşünürük ki, rasional düşünürük, məntiqlə seçirik bir eksperti özümüz üçün. Amma təkamül psixologiyasını bilən insanlar bunu çox yaxşı görür ki, xeyr, bu artıq çox fərqli bir səviyyədə baş verən bir prosesdir. Ki mən dostumu, lideri hətta özüm üçün təkamül mərhələmə uyğun olaraq seçirəm. Nəyə görə bəzi insanlar çox avtoritar liderlər seçir? Nəyə görə bəzi insanlar demokratik liderlər seçir? Bunlar hər biri mədəni kodlar plus ego inkişaf mərhələsi ilə bağlıdır. Və siz əgər hər hansı bir cəmiyyətin mədəni kodlar və ego inkişaf mərhələsini ən sürətli şəkildə görmək istəyirsinizsə, bunun ən gözəl yolu, sürətli yolu, onun iqtisadi siyasi sisteminə baxmaqdır. Ən güclü ayna, ən dəqiq real ayna sırf bununla bağlıdır və bir cəmiyyət öz iqtisadi siyasi sistemdən narazıdırsa, burada problem həmin o sistemi yaradan şəxslərdə deyil. Burada problem həmin cəmiyyətin mədəni kodları və ego inkişaf təkamül mərhələsindədir. Çünki bu dəyişdikcə, növbəti mərhələyə cəmiyyət özü keçdikcə, siyasi sistem avtomatik şəkildə dəyişir. Çünki dünyada çox az siyasətçi var ki, o öz xoşu ilə, öz iradəsi ilə özü cəmiyyəti növbəti mərhələyə qaldırmaq istəyir. Onların çoxsuna bu sərf etmir. Amma cəmiyyət nə vaxt ki, hazırdır növbəti təkamül mərhələsinə keçid etmək, bir mənalı olaraq bu liderliyə təsir göstərir. Və məhz buna görə təkamül mərhələ psixologiyasını bilən şəxslər, onlar cəmiyyəti də olduğu kimi qəbul etməyə başlayırlar sağlam şəkildə. Problemləri də daha rahat şəkildə həll edirlər. Həmin o mental modellər haqqında öyrəndikcə onlar görürlər ki, aha, yəni wow, bir effekt formalaşır. Mən necə sadə belə bir məqamları mən görə bilmirdim. Halbuki ayrı-ayrı puzzle hissələr olaraq biz hər birimiz bəlkə də bilirik, amma onları bir yerdə biz formalaşdıranda çox vaxtı bu artıq çox fərqli bir şəkildə insanların davranışlarında müşahidə formasına da keçirilir. Heyranlığa qaçmamaq, daha çox iş görməyə nəticə qazandırmaq. Çünki heyranlığa davamlı şəkildə qaçmaq, bu sadəcə enerji və zaman itkisidir. Halbuki həmin o zaman və enerjini biz insanların həyatına real dəyər qatmaqla da biz bunu edə bilərik. Hər hansı bir məzmun formalaşdırıramsa, burada artıq mən davamiyyəti qorumaq üçün, bu artıq bir vizyonla bağlıdır ki, mən niyə bu məzmunu formalaşdırıram? Soul in the game, mənam güclüdür. Ki mən hər gün özümdə güclü bir məna görürəm. Statistika, rəqəmlərə, mükafatlara baxmayaraq, insanlarda hətta təşəkkürü gözləmədən də belə bu məzmunu bölüşmək. Və artıq insan bu prizma ilə baxanda öz kontentinə, onun artıq statistikası, likelar nə qədər gələcək, kommentlər nə qədər, ona artıq çox primitiv gəlir. Onu maraqlandırmır, o özünü müqayisə eləmir digər kontentlə. Çünki o özü də görür və müşahidə edir və bunu da hiss edir ki, ona təkamül mərhələsinə uyğun auditoriya gələcək.
Hər kəs üçün bu bazarda yer var. Amma biz bu yeri necə seçirik, necə özümüzü təqdim etmək istəyirik? Bu insanın bayaq da qeyd etdiyim kimi onun dəyər sistemləri ilə bağlıdır. Am, Və autentik olmaqdan qorxmamaq, o autentikliyi gücləndirmək, onunla kontaktda olmaq üçün inzivalar eləmək, rəqəmsal detokslar, əgər mümkündürsə, bu mənim həyatıma ən böyük təsir göstərən bir praktikadır. İnzivalar eləmək, öz intuisiyamla kontaktı gücləndirmək və bir çox viral olan məzmunun ideyaları mənə intuisiyadan gəlib. Birdən-birə məsələn inzivaya getmişəm və birdən-birə mənə ideya gəlir. İdeya gəlir və mən onu dərhal yazıram. İnziva bitəndən sonra dərhal tətbiq edirəm. Artıq gözləyirəm ki, o inziva bitsin, mən bunu tətbiq edim. O qədər artıq daxildən o xoş bir həyəcan hissi var ki, mən bunu tətbiq edim. Biz inzivalar etməsək, davamlı şəkildə bizim diqqətimizi kimsə yayındıracaq. Və diqqəti yayınıq olan şəxs və mütəxəssis davamlı şəkildə bu sosial medianın təsiri ilə və yaxud da başqa bir şeylərin təsiri ilə status oyunları ən çox bizim diqqətimizi yayındırır. Və bu ego müdafiə mexanizmlarının ən sevdiyi bir tərəfidir diqqətimizi yayındırmaq ən vacib işlərdən. Və inzivalar bizi özümüzə qaytarır. Təbiətə getmək, təbiətlə kontaktda olmaq çox sadədir. Mənim özümün və komandamızın tətbiq etdiyi praktikalarda biz Amerika açmırıq. Biz hər birimiz bunu tətbiq edirik həyatımızda və nəticələrini də hər zaman güclü şəkildə görürük. Şüurlu yürüyüş praktikası. Bunu filosoflar qədim zamanlardan istifadə edib, mən özüm də istifadə edirəm davamlı şəkildə. 10 günlük, 7 günlük şuurlu yürüyüş. Hər gün özümə 1 kilometr qoyuram, davamlı şəkildə yürüyüş edirəm. Mən bir özümə sorğular verirəm və yürüyüş zamanı həm fizik enerjim artır, həm eyni zamanda məni limitləyən fikirlər, məni limitləyən proyeksiyalar, bununla bağlı birdən-birə mənim suallarıma cavablar gəlir və həmin o fikirlər də üzə çıxdıqca artıq onlara fərqli perspektivdən baxmağı da öyrənirəm. Və sağlamlığa bayaq da qeyd etdiyim kimi sistemli baxmaq, mənim hormonlarım yerindədirmi? Vitaminlərim yerindədirmi? Fiziki hərəkətlərim necədir? Və bir insanın da şəxsi brendinin də güclənməsi bu kiçik detalının başına. Baxmayaraq ki, bu bəlkə də fərqli bir sahə kimi görünür, amma sistemli baxış nədir? Bu fərqli görünən bir sahə haqqında məsələn də o əlaqəni görmək. Çünki qidalanma nədir? Yəni mən nə ilə öz bədənimi bəsləyirəm ki, o mənim zehni modellərimə təsir göstərir və o zehni modellərlə mən kontent yaradıram. Mən insanlarla öz ünsiyyətimi gücləndirirəm. Və son olaraq da mən nəyi bölüşmək istəyirəm? Kitabla bağlı bayaq da qeyd etdiyim kimi, nəyə görə mən bu kitabı yaratdım? Özüm mən sosial sahibkarlığa başlayanda və bunun nəticələrini görəndə, tez-tez mən qlobal ədəbiyyatda nəyi görürdüm? Sosial sahibkarlıq dünyaya Asiya ölkələrindən və Qərb ölkələrindən yayılıb. Asiya ölkələrindən əsasən Şri-Lanka, Hindistan və Banqladeş kimi görünür. Onları qeyd edirlər keçən əsrin 70-ci, 80-ci illərdən. Və yaxud da bunu qeyd edirlər Amerika, Avropa. Və mən özümə sual verdim. Necə xeyriyyətçilik dəyərləri bu qədər güclü olan bir cəmiyyətdə, hansı ki, Azərbaycanın kifayət qədər xeyriyyətçilik dəyərləri yüksək olan bir cəmiyyətdir və biz icmaya çox böyük dəyər veririk. İcmada bir-birimizə dəstək olmaq, bölgələrə gedəndə insanlar icma şəklində bir-birinin yanında olmağı sevirlər, dəstək olmağı sevirlər. Necə biz biznesdə bunu tətbiq etməmişik? Mən özümə bu sualı verdim. Və mən araşdırdıqca Azərbaycan tarixi ilə bağlı mən müşahidə etdim ki, əslində biz çox erkən əsrlərdən sosial sahibkarlıq fəlsəfəsini formalaşdırmışıq. Amma çox sağ olsunlar koloniya edən imperiyalar bu məlumatları bizdə unutdurublar, bizim beynimizi koloniyalaşdıraraq. Və çox maraqlı bir faktlarla üzləşəndən sonra ki, necə o vaxt fərqli cəmiyyətdəki problemləri həll etmək üçün insanlar çox güclü təşəbbüskar olublar, o dəyərləri özündə formalayıb və necə təhsil sistemi bunu formalaşdırıb insanlarda və necə nəyə görə bizim bu qədər yüksək ego inkişaf mərhələdən biz necə düşdük koloniyalaşma və koloniyalaşma bizim sahibkarlıq düşüncə tərsimizə necə təsir göstərdi, hansı ego müdafiə mexanizmları işə düşdü. Hal-hazırda hansı Azərbaycan sosial sahibkarları fəaliyyət göstərir? Onların ən böyük çətinlikləri və uğurları nədən ibarətdir?
Anatoliya coğrafiyasında olan yeniliklər haqqında çox unikal bir faktlarla üzləşdim ki, dünyanın ilk qadın təşkilatı Anatoliya coğrafiyasında qeyri-hökumət təşkilatı olaraq formalaşmaya başladı və mən bu faktlarla üzləşdim və özümə söz verdim ki, mən mütləq bunu bir əsər kimi çıxartmalıyam. Çox uzun müddət bunun üzərində işləyirdim, davamlı şəkildə araşdırırdım və heç bir sponsorluq, qrant olmadan tam müstəqil şəkildə bunun üzərində işləyirdim. Və Dünyanı İşıqlandır kitabı da ön sifariş kampaniyası ilə LinkedIn, Instagram vasitəsilə davamlı şəkildə məzmun paylaşaraq bestseller kitab oldu. Heç bir kitab evləri ilə əməkdaşlıq etmədən sırf müstəqil bir şəkildə formalaşan bir əsər oldu. Və Azərbaycanda böyük bir maraq olandan sonra biz Türkiyə bazarına çıxartmaq istədik və Kitab Yurdu platformasında da bu kitab artıq təqdim olunur. Bu yeni bir məlumatdır. Bu yeniliklə olub və mən çox xoşbəxtəm ki, biz qlobal bazara və ingilis dilində də Amazonda da yüklənəcək. Çünki mənə davamlı şəkildə Azərbaycanlılar, hansı ki xaricdə yaşayanlar mənə deyirlər ki, siz belə gözəl bir əsər çıxartmısınız bizim iş adamları haqqında. Mən xarici dostlarıma bizim iş adamları haqqında, bizim ölkəmiz haqqında keyfiyyətli bir ədəbiyyat, bir kitab təqdim etmək istəyirəm. İngilis dilinə tərcümə etməyinizi xahiş edəcəm. Və mən ingilis dilində bunu tərcümə edəcəm mütləq. Çünki nə qədər getdiyim xarici layihələrdə bu proyektdə çox böyük bir maraq gördüm. Sırf kontent unikal olduğu üçün. Çünki qlobal ədəbiyyatda o qədər də çox yoxdur bu məlumatlar. Və yeni və fərqli bir perspektiv gətirmə və ən əsası biz bir millət olaraq, bir cəmiyyət olaraq öz köklərimizdən ayrı düşməyimizin dərinliyini mən bu araşdırmağını edərkən mən bunu daha sürətli şəkildə anladım. Necə koloniyalaşma çox böyük bir gücə sahibdir ki, insanların beyni bir çox önəmli bir məlumatlardan kənar qalsın. Və Sovet dövründə bu cür önəmli məlumatlar onlar məhv olunmuşdur. Sovetin ən vacib bizə buraxdığı hisslərdən biri, neqativ hisslərdən biri ondan ibarət idi ki, biz özümüzü davamlı şəkildə yetərsiz bir cəmiyyət kimi görək. Və bunu hər bir yolla edirdilər. Soft gücdən edirdilər, məsələn, silah vasitəsilə, repressiyalar vasitəsilə edirdilər. Amma bizim hal-hazırda çox böyük bir seçimimiz var ki, öz tarixi keçmişimizə nəzər salaq, özümüzə fərqli perspektivdən baxaq və eyni zamanda dünyada innovativ hesab olunan biznes modellərin bizim tariximizdə, bizim DNT-mizdə, bizim keçmişdə var olduğuna şahid olmaq ki, necə bu bizdə inkişaf elədi. Və yenidən burada bu kitab epistemik koloniyalaşmaya yeni bir perspektiv gəlir. Epistemik koloniyalaşma nədir? Bilik koloniyalaşması. Ki, bilik ancaq müəyyən bir resurslardan təqdim olunanda ən güclü bilik, ən etibarlı bilik kimi hesab olunur. Bu kitab epistemik koloniyalaşmaya bir challenge yaradır. Ki, sosial sahibkarlıq bu ölkələrdə formalaşmayıb. Sosial sahibkarlıq daha erkən olub. Və onun praktik кейsləri və necə biz real həyatda bunu tətbiq edə bilərik, bu düşüncə tərzini. Və nəyə görə bəzən bu bizim özümüzdə göstərir və hansı bariyerlər burada özünü də göstərməyə çalışır. Bununla bağlı da sırf təcrübələrimi bu kitabda da bölüşdüm. Daha sonra Eva Klub mənim yaratdığım indiyənə kimi ən güclü proyektlərdən biridir. Hansı ki, psixologiya və coaching sahəsində ən zəngin Azərbaycan dilində məzmuna sahib olan bir klubdur, aylıq üzvlükdür və fərqli bir mövzulara toxunuruq. Ədəbiyyatdır, top ekspertlərlə olan görüşlərdir, praktiki tapşırıqlardır, podkastlardır və canlı görüşlərdə təbii ki, nəzərdə tutulur və burada da siz rəyləri oxuya bilərsiniz. Məsələn də onlar özləri də qeyd edirlər ki, biz illərlə psixoterapiyaya getmişik, amma Eva Klubun verdiyi məlumat kimi biz özümüzə fərqli və sistemli baxa bilməmişik. Fərdi keyfiyyətli psixoterapiya topdur. Biz heç vaxt onu dəyərsizləşdirə bilmərik, amma insanlarda real bir problem və ehtiyac yaranıb ki, bu klub onlara artıq real bir dəyər qatır. Və çox fərqli bir mövzularda biz toxunuruq. Epistemik koloniyalaşmadan tutmuş, qadın-kişi münasibətlərinə kimi hər bir şeyə, öz inkişafımıza, sağlamlığımıza, psixologiyamıza ən holistik yanaşmanı təmin edən bir klubdur. Qapalı Telegram kanalında hər şey bölüşürük. Fərqli bölgələrdən və ölkələrdən qoşulan bizim üzvlərimiz var. 60-a yaxın üzvümüz var. Və 2026-cı ildə bizim əsas mövzularımız da bununla bağlıdır ki, hansı ki, burada əlavə digər mövzularda təbii ki, əlavə olunacaq. Planlarımız böyükdür.
Və təkamül psixologiyası təlimidir ki, hansı ki, ən sevilən tələbələrim arasında olan bir təlimdir. 10 il əvvəl bu təlim mənim qabağıma çıxsaydı, mən heç vaxt ona qoşulmazdım, çünki eqom icazə verməzdir. Yəni həqiqətən də bu təlimdə olan insan təkamülü necə baş verir, hansı təkamül mərhələsindən insan keçir, dəyər sistemləri necə dəyişir? Biz dəyər sistemlərini bilərək insanlarla necə ünsiyyət qura bilərik, onları idarə edə bilərik. Biz necə böhranlara yanaşa bilərik? Azərbaycan mədəni kodları üzərində məsələn təkamül necə baş verir, sistemli bir perspektiv. Hansı konkret mədəni kodlar bizi idarə edir? Bunların hər biri bu proqrama daxildir. Sonda hər bir tələbə üçün fərdi case hazırlayıram və bu tələbələrin ən sevdiyi bir məqamdır ki, çox vaxt onlar çox xüsusi кейsləri hazırlayanda onlar belə şoka düşürlər. Yaxşı məndə ki, siz necə bildiniz ki, bu mənim real ehtiyacıma uyğun olan bir keyslərdir? Çünki mən artıq tələbələrin interaktiv olmasına əsasən onları analiz edirəm və onlarda artıq dəyər sistemlərini, backgroundunu görəndən sonra mənim üçün artıq rahat olur onlar üçün keyslər hazırlamaq. Amma o keysləri hazırlamaq üçün də bu mənim də ən sevdiyim bir məqamdır ki, öyrəndiklərini konkret öz həyatlarında tətbiq etsinlər və öz situasiyalarına sistemli baxmağı öyrənsinlər. Və hal-hazırda gözləmə bir anket var. İstəsəniz biz sizə göndərərik. Hal-hazırda mən bilmirəm hansı tarixdə mən başlayacağam. Çünki bu təlimi mən şirkətlərə hal-hazırda keçirəm. Amma növbəti ayların birində bir boş zaman olan kimi dərhal kim bu gözləmə anketini doldurursa, onlara ilk bu məlumat da göndəriləcək. Və bu kimə fayda gətirir bu təlim? İnsanlara xidmət edən hər kəs, marketoloqlar, satış menecerləri, rəhbərlər, müəllimlər, təlimçilər, hansı ki, insanları anlamaq, onları idarə etmək, onların dəyər sistemlərini tanımaq, özünün fərqindəliyini artırmaq, valideynlər hansı ki, uşaqlarını daha rahat tanımaq istəyir. Yəni kim ki, həqiqətən də özünü, yaşadığı cəmiyyəti, dünyanın kompleksliyini daha rahat şəkildə anlamaq istəyirsə, bu təlim onun üçün ən güclü aletlərdən biri olacaq. Və əgər daxilən hiss edirsiniz ki, bu təlim sizə fayda gətirəcək, biz sizə anketi göndərə bilərik. Təşəkkür edirəm sizə diqqətiniz üçün. Çox xoş oldu sizinlə bunları bölüşmək və mən hal-hazırda sizin suallarınıza da mən cavablayacağam. İndi mən keçim sual-cavaba. Hər birinizə təşəkkür edirəm. A, Təşəkkür edirəm Rəşad bəy. Bəzi kişilər üçün bərbəri dəyişmək həyat yolu həyat etməkdə çətindir. Tam razıyam sizlə. Mən dəfələrlə öz ətrafımda olan dostlarımla da belə, bəy dostlarımla belə biz bunu müzakirə etmişik və həqiqətən də çox güclü bir emosional bir bağ formalaşır. Təşəkkür edirəm sizə bölüşdüyünüz üçün. Renato bəy, hər ay fərqli bərbər yanına gedirəm. Maraqlıdır. Bu da maraqlı bir perspektivdir. Nuranə xanım, okey, gec qatıldım, problem deyil. Təşəkkür edirəm Zakir bəy. Mənim üçün çox xoşdur sizi görmək. Əgər sizə dəyər yaratdısa bu webinar, mən ancaq buna şad ola bilərəm. Arzu xanım, bəli, burada qeyd olunub kitabın adı. Sanki özümü yetərsiz hiss edirəm. Sanki az gəlir nə öyrənsəm. Bəli, bu imposter sindromu ilə bağlıdır və mən artıq bunu qeyd elədim. Imposter sindromu üzərində işləmək bizi həqiqətən də növbəti təkamül mərhələsinə də çatdıracaq. Mən cəsarətləri qınamıram, əksinə təqdir edirəm. Bəli, əslində bu sadəcə hər kəsdə bu standart deyil, hər kəsdə bu özünü çox fərqli cür göstərir, amma imposter sindromu çox güclü və dərin olan insanlarda bu həqiqətən də bu qınama hissi də proyeksiya halında özünü göstərə bilir. Təşəkkür edirəm Renato bəy, çox sağ olun. Mənim üçün çox xoş oldu bu vebinarı sizlə keçirtmək. Çox sağ olun Nurana xanım. Hər biriniz üçün xeyirli olsun. Təşəkkür edirəm Nura xanım, Əsmər xanım, Aynur xanım. Mənim üçün çox xoşdur Fatima xanım, Pəri xanım. Imposter sindromunda biz özümüzü heç bir sahəyə aid hiss etmirik. Halı normaldırmı? Əslində bu daha çox onunla bağlıdır ki, biz fərqli sahələrdə bəlkə də kifayət qədər testlər etməmişik. Testlər etməmişik. Çünki çox fərqli bir sahələrdə özümüzü nə qədər çox sınırıqsa, test ediriksə,
onda bizim daha çox ehtimalımız olur ki, hər hansı bir sahə özümüzə aid hiss edə bilək. Daha az test bizdə bu hissi formalaşdıra bilər, gücləndirə bilər ki, mən heç bir sahəyə aid deyiləm, amma əslində sizin özünüzün də müəyyən bir güclü tərəfləriniz ola bilər ki, o sonra artıq müəyyən bir sahəyə aidlik hissini formalaşdırmağa dəstək ola bilər. Məsələn, birinci bu siyahıdan başlayırıq ki, mənə nə konkret aid deyil. Bu ən rahat olacaq. Məsələn, mən rəqəmlərlə işləməyi sevmirəm. Mühasibatlıq mənlik deyil, məsələn. Artıq işiniz asanlaşır. Və sonra sizə daha maraqlı olan sahələr. Onların siyahısını yazırsınız və sadəcə praktikada onları məsələndə tətbiq eləmək. Məsələn, öz misalımdan deyim, mənim ilk təhsilim turizm sahəsi olub. Nəzəriyyədə turizm mənə möhtəşəm gəlirdi. Mən özümü turizmdə görürdüm. Amma mən çox fərqli yerlərdə praktika keçəndən sonra mən anladım ki, turizm mənlik deyil. Mənim dəyərlərimə uyğun olmadı bu sahə. Və bunu ancaq siz sınayaraq, praktikada edərək, bu nəzəriyyədən daha çox praktikada insanların siz hansı sahədə faydalı olmaq istəyirsiniz? Hansı ki, bu sizi flow rejimə çatdırır. Flow, yəni axında hiss edirsiniz. Zaman və məkan anlayışını demək olar ki, itirirsiniz. O qədər sevirsiniz siz bu sahəni. Nigar xanım, təşəkkür edirəm. Ülviyə xanım, təşəkkür edirəm. Araz bəy, çox sağ olun. Tünzalə xanım, təşəkkür edirəm. Aysel xanım, Aynura xanım, Vəfa xanım, çox sağ olun. Təşəkkür edirəm. Oğuz bəy, sizi də görməyə çox şad oldum. Mən təşəkkür edirəm. Zakir bəy, çox sağ olun. Nuranə xanım, mənim üçün çox xoşdur sizinlə bu müzakirələri aparmaq. Status savaşına girmədən özümüzü şəxsi brendləşmədə özümüzü necə göstərə bilərik? Sizin auditoriyanızın real problemini, ehtiyacına fokuslanan məzmun formalaşdıraraq, özünüzün həyatınızda olduğu kimi məzmunu bölüşərək, uğur hekayələri ilə bərabər, uğursuz hekayələri, səhvləri, böhranlarda olduğu kimi bölüşmək və davamlı şəkildə auditoriyanızın ehtiyaclarını öyrənmək, sorğular aparmaq, onlara hansı mövzular maraqlıdır, hansı kontent maraqlıdır, onların bu mövzulara olan marağını ölçmək, bunu özünüz üçün qeyd götürmək və ona uyğun olaraq da məzmun formalaşdırmaq. Rəhimə xanım, bu sizin üçün ən uyğun olacaq və ən effektiv strategiyalardan biridir. Amma ən güclü şəxsi brendləşmə sizdə təqdimatdan sonra özünü göstərəcək iş prosesində. Siz artıq insanlara real o nəticəni qazandırandan sonra bu artıq sizə avtomatik şəkildə özünü idarə edən bir sistem kimi sizə işləyəcək. Aytəkin xanım, mən təşəkkür edirəm. Rəhimə xanım, məncə mənim səsim gəlirdi. Çox sağ olun. Ülkər xanım, təşəkkür edirəm. Mənim üçün çox xoş oldu. Nəzakət xanım, çox sağ olun. Və əgər sualınız yoxdursa, mən yavaş-yavaş görüşümüzü sonlandırım. Sizi hər birinizi görməyə çox və çox şad oldum. Və hər birinizə xoş axşam diləyirəm. Hər şeyin ən gözəlini arzu edirəm. Və hər birinizə arzu edirəm ki, 2026-cı ildə öz dəyərlərinizə, autentikliyinizə, öz təbiətinizə uyğun bir şəxsi brendin formalaşması üçün müəyyən bir bəlkə də siz addımlar atmısınız, amma onları gücləndirə bilərsiniz və mən sizə hər birinizə sizə dəyər verən, sizi xəzinə kimi görən, sizə uyğun olan auditoriyaya çıxmağı arzu edirəm. Hər kəs üçün bu şans var. Sosial şəbəkələr bizə bu imkanı verir. Baxmayaraq ki, bizim nə qədər diqqətimizi də dağıdır, amma sosial şəbəkələr eyni zamanda bizə keyfiyyətli mütəxəssislər, ekspertlər tapmağa da ən sürətli şəkildə bizə verən bir imkanlardan biridir. Və sosial şəbəkələrin vasitəsilə biz minlərlə insanlara daha sürətli şəkildə biz çıxa bilirik. Və mən bunu hər zaman bir case kimi olaraq vurğulayıram. 18-ci əsrdə, 19-cu əsrdə bizim maarifləndirən liderlərimiz, alimlərimiz, məsələn, alimlərdən də savayı olaraq mütəxəssislər, hansı ki, cəmiyyətin inkişafını çox düşünürdülər. Onlar qapı-qapı gedib gəzirdilər, icmalar toplayırdılar, nə qədər zaman, enerji xərcləyirdilər ki, heç olmazsa 100 nəfərə çıxsınlar və onları maarifləndirsinlər. Bizim 100 nəfəri maarifləndirmək üçün sosial şəbəkələr vasitəsilə dəqiqələr vaxtımız gedə bilər. Və məhz buna görə sosial şəbəkələrin gücünü biz unutmuruq, onun neqativ təsirlərini maksimum azaltmaq və eyni zamanda onun bu pozitiv bir gücündən istifadə edərək bunu insanların həyatına real dəyər qatmaq üçün də bunu tətbiq etmək. Hər birinizə təşəkkür edirəm. Bir daha çox sağ olun. Hər birinizə xoş axşam diləyirəm. Sağ olun. Çox sağ olun hər şey üçün.